yaraşıqlı bəylər, gözəl xanımlar, sizi bu şəhərdə sevgi ilə salamlayırıq. Duet Niyaməddin Musayev, Fərid Məmmədov, qarşılayın. Sizin
Sahne bizim, sahne hiç kimin? Sahne sizin, sahne bizim, sahne hiç kimin? Sahne sizin, sahne bizim, sahne hiç kimin? Sahne sizin, sahne bizim, sahne hiç kimin? Sahne senin, sahne benim, hem de hiç kimin? Sahne senin, sahne benim, hem de hiç kimin? Sahne yalnız onlarındı. Respublikanın emektar artistleri Rafael İskender ve Coşkun Rahimov. Gürültü alkışlarınızla hanımlar ve cenablar. Bu gece onlar her zaman olduğu gibi bütün imkanlarından, istidatlarının gücünden istifade edecekler ve bu sahneye hakim olmaya çalışacaklar. Sizin gülüş dünyanıza hususi bir renk katacaklar. Ona göre büyük sevgi ve memnuniyetle her birinize müracaat ederek. Akşamınız hayır, gününüz uğurlu ve hoş gelip sefalar getirdiniz. Əzizlərimiz, sizinlə hər görüşümüz bir bayramdır. Və bu bayram nəşəsi, sevinci düz 23 ildir ki, davam edir. 23 ildir ki, bizim son dərəcə istedadlı aktyorlarımız məhz sizin alqışlarınızın gücü və sayəsində səhnədədirlər, ayaqda dayanırlar. Və bu gücə, bu ilhama görə sizin hər birinizə bu şəhərdə komandası adından, özəlliklə Rafael və Coşkun adından məxsusi alqış və təşəkkür bildiririk. Bu axşam Yaraşıq adlanan konsertimizdə də çox maraqlı məqamlar var və gecə boyunca bir-birindən fərqli yanaşmalar, janrlar, komediyanın özünə məxsusluğunu hər zaman olduğu kimi bugün də biz səhnəyə gətirəcəyik, əzizlərimiz. Hələ bu səhnəciklər arası maraqlı çıxışlarımız da olacaq və bütün bunlar təbii ki, artıq başladı. İlk olaraq biz səhnədə Niyamətdin Musayev və Fərid Məmmədova hazırlanmış bu dueti, bu parodiyanı izlədik və mən sizə söyləyim, əziz tamaşaçılar, Səhnə sənin, səhnə mənim, səhnə heç kimin bu çox məşhur olan mətnin təhrif olunmuş versiyasıdır. Bu mahnının orijinalda musiqisi böyük sənətkarımız sevimli Niyamətdin Musayevə aiddir. Sözləri isə Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi, böyük şairimiz Məmməd Arazındır. Dünya sənin, dünya mənim, dünya heç kimin. Və bunu mütləq borc bilirik özümüzə qeyd eləyək. Gəlin şairin ruhuna bir alqış göndərək. Və Məmməd Arazın bizə miras qoyduğu neçə-neçə kəlmələr var ki, əbədi olaraq yaddaşımızdadır. Məsələn, onlardan biri bu cür səslənir. Şair yazır ki, bir ağılın budağından sallanıb, neçə-neçə ağlı dayaz yaşayır. Baxın. Bu şəhərdə 23 ildir ki, ağlı dayaz olanlara və olmayanlara bir güzgü olaraq əksini göstərdi bu səhnədən. Və hamı bu əksi məmnuniyyətlə qəbul etdi və bəyəndi. Və bu gecə eyni proses baş tutacağından söyləyə bilərik ki, bu şəhərdə, ölkəmizdə tək və rəqibsiz peşəkar estrada teatrıdır. Gəlin alqışlayaq, sevgimizi bildirək. Əziz dostlar, biz bir neçə gündür ki, davamlı konsertlərimizi təqdim edirik və hər gün salonda sizin kimi hörmətli, əziz insanlar əyləşir, xüsusi qonaqlarımız olur, onları sevgi ilə salamlayırıq və noyabr ayı özü-özlüyündə də çox əhəmiyyətli bir aydır axı. Bir qədər sonra onun əhəmiyyətindən danışacağım. Amma mütləqdir ki, konsertin əvvəlində mən onları salamlayım. Və mən bilirəm ki, mənim onları salamlama istəyimə siz hər biriniz sevgi ilə qatılacaqsınız. Baxın, bugün biz bütöv, tam, Qarabağlı Azərbaycanın vətəndaşlarıyıq və bundan böyük səadət ola bilməz. Bugün bizim konsertdə 100-dən çox
qazi və şəhid ailələrinin nümayəndələri, üzvləri iştirak edirlər. Alqışlayaq lütfən onları. Sevgi ilə, coşqu ilə, vətənin bütövlüyünə görə minnətdarıq olaraq. Və əlbəttə ki, şəhidlərimizin xatirəsi hər zaman bizim üçün əzizdir. Qazilərimizə möhkəm can sağlığı arzu edirik və haqq savaşımızda Tanrımıza şükür edirik. Doğrunun, ədalətin, düzgünün yanında olduğuna görə. Bir məqamı xatırladım. Bax, bu xüsusi qonaqlarımız sırasında bugün bizim cərgələrimizdə bir şəxsiyyət əyləşib. O, Azərbaycan üçün önəmli bir isimdir. Mən böyük məmnuniyyətlə də konsertin əvvəlində icazənizlə onu təqdim edeyim. Azərbaycan ordusunun general-mayoru, xüsusi təyinatlı qüvvələrin sabiq komandan müavini, 5-ci ordu korpusunun komandiri, 2-ci Qarabağ müharibəsinin komandanlarından biri, vətən müharibəsi qəhrəmanı, hörmətli Kənan Seyidov bizimlə birlikdədir. Kənan müəllimi xahiş edirəm bir alqışlıya, sevgimizi, hörmətimizi bildirək. Kənan müəllim, işıqlar düşür, sizi daha aydın görə bilmirəm. Haradasınızsa lütfən, çox istərdim tamaşaçılarımız sizi görsün. Hoş gəlib səfalar gətirdiniz, Kənan general. Alqışlayaq Kənan müəllimi, xahiş edirəm. Kənan müəllim, simanızda, haqq savaşımızda zəhməti, əziyyəti olan bütün hərbi gücə, struktura, başda Ali Baş Komandanımız olmaqla sonsuz təşəkkürümüzü bildiririk. Çox sağ olun. Nə gözəldir ki, bizimlə birlikdəsiniz. Amma bir kəlmə ilə deyək, vətən adlı bir tarix kitabımız var bizim. Açıldıqca açılan, oxunduqca oxunan və bu kitabın adı Azərbaycandır. Yaşa qalib Azərbaycan! Beləliklə, əziz tamaşaçılarımız, mən tələsirəm növbəti səhnəciyi elan etməyə və sizə də bolluca gülüş arzu edirəm. Amma yalnız bir kəlmə olaraq onu söyləyirəm ki, səhnəciyin adı da maraqlıdır. Beləliklə, xanımlar və cənablar, bu şəhərdə importunu gəlin. İşin gücün var mı? Lap yaxşı. Mən müəllimə işləyirəm. Bir coğrafiyadan dərs deyirəm. Bir də ki tarixdə. 1200 manat alıram. Başın xarabdır, hərəsinə nə də? Səy. Müəllimə Azərbaycanda hər fənnə 1200 alsa tarixi yazılan bir şey olar. İkisinə 1200. İndi bir də uşaq hazırlaşdırıram evdə, hə, Allah bərəkət versin, olur. Gədə, gədə kimdir? Oğlumu deyirsən, hə. 30-u haqlayır, yaşı keçir o, hə. Evlənmir, dana nə qayrım, evlənmir. Məcbur eləyə bilmərəm ki. Az, əslində məndən prinsip apar, hə. O vaxt dədəsinin qırılmışlarından birini sevirdi, mən qoymadım almağa. Dedim gənə, mən bir də bir ilişmişəm, sən də it sümini gətirib təzdən macalan. O da indi ona görə məndən prinsip aparır, evlənmir, deyir evlənməyəcəm. Az indi, hə baxsa indi qabağına bir halal su dəmir çıxar, evlənər deyə yəqin ki. Elə indi işdən gələn vaxtlardır. Yaxşı, oldu, sonra zəyinləşərik, oldu. Bizim evdə toydu bugün, oğlum evləni. Haradaydı hə, mən doğa bəxti gəlib madəyəsən ki, ay ana, evlənləm. Mən də şum qabağa, sındıra sındıra. Yaxsın. Aya bir
Hə. Aslam adamam, bilirsən işdən gələm, indi yiyən vaxtımdır, ölürəm acımla, nə hazırlamışsan oğlumla, sənə qalanlara? Qəşək dolma pişirmişəm. Bəh, sənin dolmandan da keçmək olur. Yanında camış qatır. Bəh, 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 bəh. Elə yaşıl soğanlar nə əzik gəlir. Ohay! Dadlıdır mı? Əla, sənin yerini heç kim verə bilməz, mama. Keç kuxnadadır, özün çək, ye. Mən saat dədənglən malıdırım. Elə oldu. Nətər oldu bə? Elə oldu mama. Nədir? Get evlən, qoy gəlsin sağ qulluq eləsin. Nə vaxta qədər mən sağ qulluq eləyəcəm? Yaxşı da evlənirəm. Nə yaxşı, indi ölürəm ağacından. Sən bilmirsən mən acdım. Vəssalam. Beynimin içində hər şey qarışır bir-birinə. Dağıtacağım ayın deyib ya. Sındırmaq istəyir. Sındırmaq istəyir mən. Dağıtmaq istəyir. Hə. Ay sağ ol. Ax, arvad elə ona görə lazımdır. Nəyə görə? İşdən gəlirsən, açsan, dağıdıb, sındırıb, vırmaq istəyirsən, ananı döyməyəsən. O çopaq qızını salırsan, şillə təpiyin altına döyürsən, yeməyini də verir, işdən görürsən sonra. Bax, ona görə deyirəm evlər. Ona görə evlənir. Və nə? Kimsə təpiyin altına salmaq üçün. Ay, mama, bəsdir də. Evlənəcəm, yaxşı, evlənəcəm. Bunlar nədir? Qadan qalın, bunlara dəymə. Yenə yığım. Git. Əynini başını dəyiş, sağ bir qəşək o dolmadan verim. Oturaq anabala, bax bu toy kasetləridir. Bunlara baxaq, kimisə seçək burdan. Yaxşı qada qalın. Yox, yox, mən acından ölürəm. Mən heç bir kasetə də baxmayacam, hələsi də 3 saat gedir. İstəmirəm. Yox, hələ. O nədir? Hələ, hələ. Yenə yığıb bir ton şəkil yığılar mı? Qadan qalın. Bax. Ona necə məcbur evləndirərləri? Bibimin nəvəsi, Malahətin qızının qızı, yəni nəvəsi Gülnarə. Nətər qızı, sən dediyin görür. Gülnarə. Sən dediyin görür. Gülnarə. Hə, gönlə qəşək qız. Hə, indi burunun adına Gülnarə deyirlər. Bu burun şəkli deyək mi ama? Bu boyda burunu var adamda. Bu bir dəfə elədim qaram içində. Toz soran da elə bilir, istəmirəm, rədd elə bunu. Nə gəlir ki, onun burnu kukla kimi boyu? iPhone 15 Pro Max boydadır. Ədə, indi moddur, operasiya elətdirib iPhone 4 boyda elətdirərik. Yaxşı, bunu qoydum bir qarara. Bunu qoydum bir qarara. Əmimin nəvəsi Simanın qızı, Nəzrinin qızı. Ona bax. Günümüzə güzəl. Kukla deyik, kukla. Harası kukladır bu? Bax, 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 ona bax. Sən də deyin ki, ona bax. Budur, sən ancaq bunun üzünə baxırsan da, düzdür. Sən harasına baxsan ki? Sən bir qız boya-boy şəkil çəkdirir. Bunun ayaqlarına bax. Tırın arxa təkərlərini oxşayır. Buna bax. Belə qız olar. Sən görün. Bunu mən nətər düzəldirəcəm. Ay, baba. Buyur. Mən buna heç fikir verməmişəm. Bunun qılçalarını bilək. Nəsində bir tane normal adam yoxdur, hamısı itəlir mənə. Qılçasının arasından it keçər bunu, bilər mi? Yaxşı. Xalamın nəvəsi Sevincin qızı Nərgiz. Çarmadı. Xalası tap, qızı Nərgiz. Tap, bunda da bir şey tap. Tap, görüm nəyə tapasak. Bu Sevincin qızı Nərgiz. Dəli. Bu Sevincin qızı Nərgiz deyir, bu filin qızıdır. Bunun qulaqlarına bax. Nə gəlmiş? Mama başı boyda deyə qulaqları. Cəmal utananda 50 tutur üzünə, bu isə qulaqları da yəqin. Qardı, öldüm acından. Xalam qızı, nəzakətin qızının qızı, Lalə. Buna nə dərsən? Bana bax, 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 cizgilərinə bax bunun. Elə bil ki, ay parçası. Bax, bugün ən normal bir dənə şəkil göstərdi. Ay, sana qurban. Gözəl bir dənə balaca uşaq şəkildi. Qaldan. Ay, Allah. Qaldan. Lalənin qızıdır bu. Lale özüdür bu. Qızıdır nə? Valla bu boyda boy olar. Mən bunu bucağımda gəldirəcəm, ay mama. Ay, bu boya çıxmıyor. Ay, 24 yaşı var, indi tutar. Yaxşı mama, rədd elə sən Allah bula, başına oturturanda gərə bir dənə deçki kreslo alın boyum ki, rahat otursun. Yığmışsan qohum əqrəbəndə nə qədər defekti adamlar var ki, itəlirsən mənə. Ölürəm acından! Cəhənnəm öl, o dolma kuxuna odasın, yer yer, mən sənə... Yaxşı, uzatma mama. Bax, baxdığımda sənə dedim ki, mən atamgilin tərəfindən Səkinənin qızı Müsaləni istəyirəm. Bəli. O da məni istəyir. Bəli. Evləndirmək istəyirsənsə onunla evləndir. Bəli. Düzdür? Düzdür. Nə dedin sən? Dedim almayacağım. İndi də sözümün üstündə dururam, dedim almayacağım. Hə. İt çümüyü gətirsin. İt çümüyü gətirsin. Çöpü ağzım elə alsın. Jalama. Qohumu nədir? Atamın Mehmet kişi. Atamın halası kızının, baldızının baldızı kızı.
bu kohumdu iyi be ya. Ha? Odur ki, nə siz tərəfdən bir qız bəyənəcəm, nə də atam tərəfdən. Gözüm ayı. Demirsən, vaxt keçir. Hə. 30-u haqlamısan. Hə. Evlənmək istəyirəm. Aha. Bir dəfə tapmışam. Uy, sana qurban olaram mən. Sən Allah. Hə. Mən sənə durub yalan deyəcəm. Hə, de görüm kimdir, hardandır, nə? Dədən qohumlarla deyir ki? Yox, ideal variantdır. Aha. Buna da bir mız qoymayasan, qohumlarından da deyil, aha, sizin qohumlardan da deyil, ümumiyyətlə heç kimin qohumu əqrəbəsi deyil, aha, iç sümüyü də yoxdur onda. Aha. Aha. Hardan, hardan, dana hardan, hardan, de görüm. Hardadır. Der, der mənə telefonunu. Ha. Zəng edeyim, gedim anasından bir tanış olum, bir kıza baxıram, bir görüm nə var da yox. Heç dana. Sen ne danışırsan? Sen kimin arvadı olmuşsan ay mama? Ha? Rəhmətli. Rəhmətli seni başın üstünde gəzdirir. Mənə də vəsiyyət edim ki, anamı qoyma kiminsə ayağına geçsin. Hə. Sən, mənim baş tacım, mənim canım ciyərim, görəcək gözüm. Durum kimisə qapısına göndərəcəm səni. Sağ ol, hürmətli. Yox, həyatı boyu. Üz gələcək. Hara gələcək, hə? Hə, kimin sevinə gələcəm, mən də gedib onu orada baxacam, onu bəyənəcəm, elə mi? Yo, bizə gələcək. Bala, şeyləmə, babırımız hayamdır bu, sən toydan qabaq gəldim bizim ödənə azarı var. Elobadan ayıftır, sən nə danışsan? Nə Elobaya, bir də Eloba sən üçün qalıb. Eloba oturub, TikTok'a, səhərdən axşama kimi. Hey, hey, de görüm sən Allah, hardandır? Haralı. Bak, fərqi var onun. Mən istəyirəm, o da istəyir məni. Deyə görüm. Bak, bu suallar bezdirir məni, ona görə bak. Sualıma cavab ver. Ha. Bardo. Hə, bərdəlilər yaxşı insan olurlar. Olar, olar. Mən bərdədir be. Ha. Buradan deyil, ay mama. Hardandır be? Avropadan, haricdən. Avropadan, yəni Türkiyə. Hə, nə olacaq? Türklər də öz ətimiz, qanımız, canımız. Geçək. Bəlli be. Biraz qalx yuxarı. Romanya, Bulgariya, Macaristan. Macarların da kökü Türkdür. Geçək, bala. Allah xeyir deyil. Biraz mərkəzə gəl. Mən bunu hara qoymuşam. Bax bunu. Ha. Belimi düz tut. Dən görüm, İsveçlə, oradan gəlir Fransa, İspanya. Yox, bir dənə qayıt. İsveçlə. Yox, bir dənə aşağı düş. Fransa. Fransa. Hə, bu Fransada yaşayan bərdəli qızı, deyilə mi? Yox. Bardo. Həndənə başa düşdüm, var. Fransanın Bordo şəhərində yaşayan dərdəli qızı. Alçı vaxtımda məni cəsəbləşdirir. Mama, yox, bu Bardoludur, Fransızdır. Milliyyəti də Fransızdır. Sevin sənə, gül sənə, bir gəlin tapdım sənə. Yanağı qırmızıdır, özü Fransız qızıdır. Abəxtə vəli qaynana, nə durursan dur oyna. Mama, abəxtə vəli qaynana, nə durursan dur oyna. Dəli etmə sən məni, bədbəxt edər o səni. Eyni şeydir bilirsən, fransız mən erməniyim. Külbəxtə vəli başıma, gör kim çıxdı qarşıma. Külbəxtə vəli başıma, gör kim çıxdı qarşıma. Genişdir ürəyi, açıq-saçıq kürəyi. İsraf etməz o bezi, çox qısadır razrezi. O bəxtəvər qaynana, nə durmuşsan dur oyna. O bəxtəvər qaynana, nə durmuşsan dur oyna. Heç bilmirəm yaşını, bırax onun başını. Rayondan ya şəhərdən, alaq bizimkilərdən. Külbəxtə məri başıma, gör kim çıxdı qarşıma. Külbəxtə məri başıma, gör kim çıxdı qarşıma. Mama! Nə mama? Nə mama? Niyə elə deyirsən? Sən orla fransız qız alasa. Ay? Da onda gerçəyimdir. Elə get bir dənə erməni qızı al. Gəl otur Xankəndidə. Dövlət havayı, qazını, suyunu, işığını, yeməmi, işinə versin, oturur.
Kovarlattı düzleri, Mesbahçı'ya da gelme, kovamakarabı da görmesin. Bir avru oluyor. Mama, bəsdir de senin bu yanaşmaların beni bezdirdi. Ne olur? Fransız kızı olanda ne olur? İllər diye Bakıda yaşayır. Bizim dilimizde yaxşı bilir. Adet ənənəmizi de güzel bilir. Ay. Bir yerde çoktan işleyirik, fikirdeşirik, fikirdeşirik. Yani... Hasiyetimiz de uygun gelir ay mama. Sen özde Fransız dili bilirsen harda noğrulanır Gəncə ləhcəsindən. Ha bak he, onu kim deyir? İnanmırsan? Yok. Gel akşam. Gideceğim. Göreceğim. Öpeceğim. Sen o kızı alsan ben yabır olacağım. Ölüp yere gireceğim. Ne demsin? Ben bu neşe olmamışım. Hesap bak hele böyle olacak. Ay baba, ben o Fransız kızını alacağım. Sen beğendin beğenmedin. Ne olsun? Ne olsun Fransız'da? Sen niye bile yedirsen? Bak ona göre ben subay kalmışım. Boşa düşürsen. Ona göre. Ha. Bu normal da kızdı. Normal da hasiyeti var. Burası da biraz... Ne bak işte neyle kanlı ya kanlı. Biraz ne? İyi bir bak. Ha sen hele dersen ki bunun Fransız olmağı eyif değil. Bunun başka da eyif var. Aha, yo, bile aha, de, de görüm. Bile de global eyibi yok ki. Ha, de görüm. Biraz menden yekedi. Boyda. Yani menden de köydü. Yaşta. Haradasa bir 19 yaş büyüktü ben. Fan dansın bala. Fan dans. Ben dedim ki bala sen bir normal kızla evlenesen. Heh. Kocanıp çap çap yaşına çatanda 70 sana bir getirip bir su veren olsun. Demedim ki sen 70 yaşında kiminse vatabozu işleyesen. Bak bak. Estakanı saklayamayasın, hep su dağılacak. Senin bu sözlerin beni subay öldürecek. Başa düşürsen. Bes. Sen bu işe mentikle yanaştı ha. Bes değil. Fransa'nın prezidenti kimdi? Macron'du ne doğru? Macron. Macron arbadı. Ondan 23 yaş büyüdü. Düzdü. Hele Macron'un ögey batısı, kardeşi. Batısı kardeşi yok, uşaqları, yani Brigitte'in uşaqları, ögey uşaqları. Macron özündən böyükdür. Macron evi son beşiği diye. Zato Macron kimdi? Fransa'nın prezidenti. Bala sana gülerler. Niye? Bala bir kişi ki evde balacadı hamıdan. O devlette böyük olabilmez. O prezident olabilmez. Başa düşürsen. Evinde hamıdan balacadı durup... Bilmirəm. Normal da kızdı. Yüreğime de yatır. Birazdan gelecek. Necə lazımdı onu karşıla. Gelecek gelinir. Allah razı olsun. Demedin alma dedem tarafından kohumu. Almıram. Gittim ben. Helalik baba. Karşıla necə lazımdı ya. Ehe. Sağ ol. Koyun kaç keseceğim ayağın altında. Ay Allah ben derdimi kime diyeyim de. Kim kalır? Bir de bacım kalır. Ondan geri dertler. Oğlum deyir mən alıram xarici. Yavur olmuşam, xəbərin varmı? Bilmirəm hardan tapıbdır bu bici. Səhərdən dolmuşam, xəbərin varmı? Oğlum deyir, mən alıram xarici. Yavur olmuşam, xəbərin varmı? Bilmirəm hardan tapıbdır bu bici. Səhərdən dolmuşam, xəbərin varmı? Hoşuna gəlməyibdi bunun Gülnarə. Ey bəcərdi deyib bizim Çinarə. Söyləyib çuşqadır bonşu Elnarə. Ortada qalmışam, xəbərin varmı? Hoşuna gəlməyibdi bunun Şəlalə. Az yey becerdidir bizim tünzale. Deyir ki
kuşkadır konşu Kemal'e. Ortada kalmışam, havarın var mı? Ha. Sağ ol. Quelle heure est-ce? Dans le droit de l'huile, dans le dumba d'arce, ma peur, l'ardure, l'ardeur à l'igurée. Je dors le bord du seul, baladam des rêves, baladam des remis, baladam. Bizim evde papruz çekmirler. Madame, bonjour. Bonjour'umuzu hayır yararın. Bonjour madame. Oğlum demişti ki gelin gelecek ama siz desen onun ya halasısınız ya anası. No. Gelin gelecek menem. Yani sizin gelecek gelin. Allah eylemez. Değil mi madame? Eyleş ay kız, ay... Arbat, ay, qarı, ay, hiç bilmirəm, sənə nə tər müraciət edeyim? Je m'appelle Brigitte. Sadəcə Brigitte. Adınız Brigitte? Brigitte. Bu ad mənə tanış gəlir nəsə. Macronun arvadının adıdır. Ay, sağ ol, onun da adı Brigitte'dir. Macronun arvadı məndən bir məktəbdə olub. Bakma, öyle bir sinifte okuyarsınız. No. Bizim emek malimiz olur. Neden? Emeğimizin içine... Küsküse? Hiç ne, oğlum diyelim, emeğime kıymet verdi de. Neden? İndi diyelim... Gelecek gelin. Uy Allah irak eylesin. İndi sen ki Allah eylemesin, Azerbaycan ailesinin... Gəlin olmaq istəyirsən, qana, elə mi? Onda biləsən, bizdə Azərbaycanda ailə münasibəti başqadır, məsələn, mentalitet başqadır. Bizdə təmiz başqa qayda qanunlar var ailədar. İndi razısansa Azərbaycan ailəsinin gəlin olmağa, mən səni tanış edim bu qaydalarla. Buyurun, madam, buyurun. Deməli, gəlin səhər yuxudan duran kimi gəlib şehli-şehli qaynananı öpməlidir. Aa. Axşam yatmağa gedəndə qaynananı öpüb gedib köpbəlidir. Çay birinci qaynanıya sürür, yemək birinci qaynanıya gedir. Buyurmadan. Sonra gəlinin qızılları qaynananın qızıllarından baha ola bilməz. Buyurmadan. Qaynana pişirən yemək sözsüz, söhbətsiz, müzakirəsiz bəh-bəh-bəh-bəh necə dağıtdadır. Gəlinin pişirdiyi yemək, pum, bunu itə atsan da yeməz. Bax, belə. Sonra, bütün şad xəbərlər birinci növbədə qaynanıya deyilir, bütün bəd xəbərlər mütləqi şəkildə xeyr, gəlinin anasına deyilməlidir. Adam, mən çox üzür istəyir. Bəs mənim statusum, bəs mənim gəlinlik statusum. Cehennem oldu senin statüsün. İyi madem. Görbe gör oldu senin statüsün. İyi madem. Cehennem olup gidip o statüsünü Allah koysa buradan çıkıp giden de öz Fransa'nda tətbiq eləyərsən. Burada Azərbaycanda bizim özümüzün qayda qanunumuz var, el adətimiz var, bak belə. He. Mən razı, madem. Mənim oğlum üzüyü taxın. 2 dəfə evli olub, hərəsindən də bir dənə qoduğu var, yəni uşağı var. Yaxşı. Onlara da baxır ha bu saat, biləsən. Yaxşı, heç mənə deməmişdi. Təsadüfə bax, mən də 2 dəfə ağda olmuşam. O ağlardan da mənim uşağım gəlmədəm. Bu nə danışa, bu gedənin gözləri kordur. Köskəsi, nədən? Köskəsi Noruz bayramında olur. Mənim oğlum bu... Boşandığı arvadların ikisindən də bugün görüşür ha, biləsən. Əlaqələri var, görüşürlər, söhbətləşirlər. Yaxşı, heç mənə bunu deməmişdim. Görürsən? Heç mən də deməmişdim, mən də görüşürəm keçmiş əqlədiyimlə.
Uşaklarından da, nevelerinden de, üstüne ne, madame. Nevelerin mi? Oui. Madame, tövde sizde bir masa olsun ki benim orada ruhum akrabam, yani geçmiş akrabim, olanın atası, anası, uşaklar, neveler orada otursunlar. Madame, bir dahaki sizde... O reks var, Peter Deor reksi. Peter Frot reksi? Non. Gudalar reksi. Ha, var. Edel'de bari. Var. Oradaki nefer olmayacak. Papan, maman demede geleyim. Non. Sağırdılar. Ama geçmiş evreğinin de atası, anası yani... Gayne tam gaynanalarım orada olacaklar. Altı neler ve benim özüm ne bakayım gelin. Az. Ne? Az senin özünün kuda olan vaktin de gelin nedi? Sen oğlundan biraz yek hayat, ben onun gözünde yarlı tikeyim. Bizlerde böyle şey normal sayılır, üçte de yaşır sonra ayrılır. Oğlum da 30'du, sen de 55, 5-10 ilden sonra olacaksan leş. Bu yaşta cavanam gelirsen her yer, al bir çayar batsan utan geriye de. Bana geldim sende canım kaynanam, derdine serine yanım kaynanam. Yaşım ne farkı var ki sevdim onun, çok güzel olacak bu eşin sonu. Sana gelinim desem inan sözüme, tüpürer el obam benim yüzüme. Yaşın ne farkı var ki değilsen ama, oğlum gerek sana söylesin mama. Madame. Mademoiselle. Oui? Oui. Mademoiselle? Olsun mademoiselle. Mademoiselle, siz bana derin görün, hiç eriniz sizi, size daha doğrusu, letrazan edip... Ne garip diyorsan? Letrazan. Ne demek ki o? Yani hayamet edip... Az başın karaptı. Rahmetliğinle Nesiye'yle evli olduk. Hele bir defa olmadı ki evden başka bir yerde kalsın. Değil mi adam? Düzdü. Ayda bir defa işle alakadar gönderdiler, komandirovkaya yedirdi rayonlara. İki gün, üç gün rayonlarda kalıp gelirdi. Hakkı da işleyirdi. Metroda işleyirdi. Metroda? Beli, deyirdi ki lahiyeler var, biz gedirik. O rayonlarda lahiyeleri hayata kesirdirik. Sonra da gelip çeker, sonra da indi kısmet olmadığına rahmete gittiğinde özü metrodadır. Siz de inanırdınız. Niye inanmayın ki? Nece sardalı bir hanım olmuşsunuz. Beli. Siz de özgür bizi görürdünüz de. Neyse. Madam. Bana bir şeyden meraklıydı. Nece de erde olmuşsunuz. Ayda bir defa gelip gelin. Ha senin başın karaktı. Değilim rahmete gidenden sonra hiç... Bu... Mağa bak görüm, öyle danışsan senin maman güven neyse defa olup şehirde? Benim mamam Ağda olup, benim atama. Sonra ondan boşanıp gidip atamın iş yoldaşına ayrı. Sonra ondan da boşanıp almayıp da gidip atamın iş yoldaşının müdürüne ayrı. Bunlar hamısı da birbirini tanıyırlar. Ama şimdi ondan da boşanıp gidecek... patrona ara, yani hemen iş yeri patronuna. Yani hayır kırağa gelmesiniz. Yani mamanın erleri hamısı kalleye kadar birbirini tanıyor. Bir mamam gezmeyi hoşluyor. Bir madam. Özü de böyle kadına bizde demokratik kadın diyorlar.
Yani benim anam çok demokratik bir hanımdı. Siz de ne deyildiniz hanım, madam? Ben onu burada demmerim sağ ol. Hele hanıma ne deyilir, ben onu sağ demmerim. Geliniz olandan sonra gidersiniz. İrak olsun, he, İrak ya. Olsun. Madam. Bizde, beli. Bir de bu Avrupalılar çok samimidirler. Neden? O, güzel tabiatı var Avrupa'nın. Evet. Evet. Aparıp gezdireceğim sizi oranın. Hele sen de ya. Ben burada ne samimilikten, tabiatten danışırsan. Ağız. Hangisi tabiat güzelliğinden danışırsan. Ağız. Sizin o Alp dağları zat var ya. Değil mi adam? O bizim Kəlbəcərə, Laçına, Şuşaya çata bilər. Yox. Sizin o Alman bəstəkarları verək, baxdı, Beethoven'dir, Strauss'dur, nə bilim nədir. Değil mi adam? Bunlar rəhmətli Üzeyir Hacıbəyevin heç əlinə su töyməyə yaramaz. Allah erməninin belini qırsın. Amin demeyen dillər lal olsun. Amin. Vaxtında Ağdam, elə bilirsən ki, İtaliya idi. Ha, nə mənada? İndi ondan da qəşəy olacaq, ha. Amma qabaq elə bilirdin ki, elə bilirdin ki, İtaliyadır. Niyə? Çünki Ağdamda satılan brend paltarlar heç İtaliyada tanımırdılar. Bax, elə bizim azıq, bizdə ümumiyyətlə hər şey başqa cür olur, hər şey başqa. Gəl mənim tələbələrim, gəlir dərs olur, siz deməyib gəlmisiniz. Tələbələr. Tələbələr. Biricid, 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 biricid. Biriz itdi, gözün içində. Deyiriz. Uşaqlar, bugünkü dərsimizin mövzusu Fransadır. Sual belədir. Fransa, yəni mənəm. İndiki xəritəsinə görə hansı ölkələrə borcludur? Fransa Qərbi Afrikanın hansı ölkələrini zəbt edib onlara qan uddurub və tarixdə hansı ölkələr Fransaya toy tutublar? Yaxşı yadıma. Toy demişkən. Toy demişkən. Toy. Az bura gəl görüm. Bax, elə bil ki bu sənin baldızındır. Bu sənin qaynındır. Qayın. Bu sənin qaynatandır. O da hava yiyən qonşudur, elə bilə bilər. Gəlin görün də. Sən də qaynanasın. Mən də qaynanayım. Bax, gör kəz görün Fransada gəlin toyda nə tər oynayır. Görəcəm nə? Bir göstər görün. Göstərim, göstərim, hazırsınız? Hə. Yaxşı oynadın? Çox yaxşı oynadın, amma bunu gedib inşallah Fransada oynayarsan. Mərfətin qanacağı olsun. Bizdə toyda gəlin elə oynamır. İyim adam. Gəlin, bax bu qohma qrəbənin heç birinin üzünə baxmır. Belə yavaş-yavaş belə oynayır. Arada bir sevgilisinə bir sıyırtma göz vurur belə yavaş. Belə sıyırtma göz göze. Göz göze bir dedim de noruz bayramda. Gözümünə sıyırtma belə dənə yani. Bak belə, attayın bak. Vəssalam, bax belə oynayın, başa düşdün, gedin sizdən, gedin, dərs büyün olmayacaq, pulu atacağım kartınıza. Ağız, bizdə gəlin, toyda belə oynayın, ah, Fransız qızı, Fransız. Niyə Fransız ya, Aykal? Nə Fransız? Buyur. Korsetdə öldürdüm mən. Nə olsun, ağız? Hay bacı, mən deyilə, Azərbaycanıyam da. Ay başladın, səmayəyəm də tanımadın, oğlunla işləyirəm bir yerdə. Ah, bu. İşdə toydan söz düşən də oğlun daş atıb başını tutur. Deyir ki, mamam elə öz istədinə vermək istəyir məni. İstəyir dedi ata tərəfdən. Müsaləni istəyir, niyə almadın onu? Niyə almırsan, niyə oğlumu bədbəxt eləmək istəyirsən? Ona görə də biz bu oyunu çıxartdıq ki, sənə və sənin kimilərinə dərs olsun. Korset basın. Sana qurban olaram. Özümkü deyil, bu özümkü deyil. Başa düşdüm, az nə yaxşı oldu, sən
Fransız diyor sen. Semaya. Semaya. Sana kurban olacağım. Bak bundan sonra danışmayacağım. Hiç sana karışmayacağım. Bak o kimi alır alsın. Bir tane Ermeni olmasın. Sana kurban olarak. Ağız. Dedin sen. Pardon sen. Ben değerli. Bordolu. Az yok iyi. Ha. Derdeliyem. Hezasalım kafozundan. Sana kurban olur. Cedeş sana. Dolma pişirmişim. Cedeş sana. Bəli, bu hadisələr bəlkə də çox yaxın və tanıdığınız, bildiyiniz insanların həyatında da rastlaşdığınız hadisələrdir. Və mən bir məqamı xatırladım, əzizlərimiz. Gördüyünüz bu səhnəciyin motivləri məşhur Qaynana filmindən götürülüb, müəyyən bir oxşar cəhətlər də sözsüz ki, gördünüz, sezdiniz və mən arzu edirəm ki, hər kəs bu həyatda öz istədiyinə qovuşsun. İnsanın həyatda sənətini və ömür gün yoldaşını doğru seçməyi onun kamil xoşbəxtliyi deməkdir. Hamınıza bu xoşbəxtlikdən pay arzu edirik. Bizim dostlarımız var. Mən icazənizlə onlar barədə də sizə məlumat verim, əziz tamaşaçılar. Bir idi cəmi fəaliyyət göstərən Baku Hit FM. 97.7 FM tezliyində yerləşir və dünyanın ən məşhur hit mahnıları məhz bu dağadadır. Və bir il fəaliyyət göstərməyinə baxmayaraq, artıq yetərincə özünə dinləyici auditoriyası toplaya bilib, son 15 ilin ən yaxşı dünya musiqilərindən zövq almaq istəyirsinizsə, öz dalğanızı 97.7 FM Baku Hit FM dalğasına buyurub kökləyə bilərsiniz. Bundan əlavə bizim retro ifalara ölməz bəstəkarların, müğənnilərin əsərlərinə çatan olarmı? 93.3 FM Baku Retro FM. Və nəzərinizə çatdırım ki, bu radioda cəmi bir ildir fəaliyyət göstərir, amma ən gözəl retro mahnılar bizim dünənimizə, sağlamımızı məhz bu dalğada rahat bir şəkildə eşidə bilərsiniz. Baku Retro FM qısa müddətdə artıq özünün geniş dinləyicisini toplaya bilib və ən gözəl retro ifaları Baku Retro FM 93.3 FM dalğasında buyurub dinləyə bilərsiniz. Əzizlərimiz, bu gecəmiz davam edir və əziz dostlar, mən bu məqamda bir məsələni də söyləyim ki, ölkənin əsas səhnəsində, yəni Heydər Əliyev sarayında bizim konsertlərimiz baş tutana qədər biz Gəncədə səfərdə olduq, Biləsuvarda səfərdə olduq, çox böyük hərarətlə qarşılandıq və gəlin diyar-diyar dolaşdığımız Azərbaycana bir sevgi dolu alqış göndərək. Və bu məqamda, əzizlərimiz, mən növbəti səhnəciyi böyük məmnuniyyətlə elan etmək istəyirəm. Ailələrdə ümumiyyətlə hamımız gözəl bilirik ki, əsas yük anaların üzərinə düşür və onlar olmadan bizim dünyaya gəlməyimiz, min bir əziyyətimizi çəkirlər, boya başa çatmağımız, hansısa bir mənsəbə sahib olmağımız qeyri-mümkündür. Amma təbii ki, ataların da rolu həyatımızda az deyil. Və hamınızın bəlkə də başına gələn bir hadisədir. Bir çox evlərdə bu rast gəlinir, bəzən analar uşağı ataya etibar edirlər. Bir neçə saat ata uşaqla zaman keçirməli, onu gəzdirməli, onu əyləndirməli, məşğul etməli olur. Amma bunun öhdəsindən cəmi atalar gələ bilir yoxsa yox, bax bu bir sualdır. Kimi bunu bacarır, kimi bacarmır və bugün bu səhnədə də nələr baş verəcəyini indi biz sizinlə bir yerdə görəcəyik. Atalar övladlarını gəzintiyə çıxarırlar və bu işin öhdəsindən onlar gələ bilirlər yoxsa yox, hər şey indi bəlli olacaq. Beləliklə, xanımlar və cənablar, bu şəhərdə atalar övladlarıyla gəzintidə. Gəl, gəl, ay evimi qeydirmə dirəyə, gəl. Niyə elə qaşlarımı çatmışsan, gör nə gözəl havadır. Cəmaata bax, millət hamısı parkdadır.
Hamısı da uşağınla oynayan kim, arvadınla nəzələnən kim. Görsən, gəl həm özün hava al, həm uşaq hava alsın. Ay, iki telefonlu oğlan. Yaxşı, yaxşı da. Sən də yandım şeyli. Kürsüvə soxacam o ikinci telefonu. Deməli, bax, tələsirəm, tələsirəm. Sənin maaş kartınla gedirəm rəfiqələrimdən mola. Haradasa bir 10-15 dəqiqəyə gələcəm. Sən də uşağı sənə davirət eləyirəm, ha. Bax, bu şüyüt suyudu birdən köpü oldu verərsən. Yarım saatdən sonra yemək yiyir. 40 dəqiqədən sonra pampersini dəyişirsən. Haradasa yarım saat yatır, sonra durur. Elə bil ki, 2 saatdən sonra... Sən dəqiq 15 dəqiqədən sonra gəlirsən, yoxsa... 10-15 dəqiqədən... Qadınam da, qadın. Bir 10-15 dəqiqə geciksəm nə olar? Dünya dağılar. Günlərdən evə gəlmirsən. Mənim ağzımı niyə açırsan parkda? Gəl bura. Gəl bura. Deməli, bax, burada yeməklərin hamısı var. Deməli, bu ərik pürəsidir. Bunu hələ vermə, qarın işləməsi olar. Birazdan, bax, alma pürəsini verirsən. Sonra burada, bax, bananla cicibəbə var. Qarışığıdır. Onu da birazdan gördün, uşaq acır. Elidir, bax, başlayıq sən verir. Oldu. Sonra da... Tox vaxtı olur ki. Pampersler de bak buradadır, bu bəs eləyəcək. Yaxşı, nana da camatın içində göstərmə. Nazirlikdə şöbə müdürüyəm. Mən indi kimsə məni görüb çəkib qoysa, haradasa Instagramdan da biabır olacam ki. Yaxşı, tələsirəm. Yoxsa sənə yiyiləsiz sözlərim çoxdur. İndi qoy uşağım bir dənə qanır. Qoy qazını çıxardım. Az ondan çıxan qazla, bütün Ermənistanı qazla təmin edilir. Yaxşı, yaxşı, gizləmə. Pampersini də dəyişim, hazır verim sənin qucağıma, gəz özün üçün. Heç bir əziyyət də çəkmə. Gələ, bax bunu dəyişdim pampersini də. Görsən necə tez, tez bazar. Başa düşdün, bunu da yolda bir zibil qutusu oldu, götürüb atarsan ora. Daha bu tərbiyyəsizlər ki, bu balkondan vızıldatmayasın. Əziyyətlər, bildim. Başına zadına. Oldu. Belə, mən gedim. Mən bazı yiyicim bunun bu dedin. Pampersi bağlayayım. O bağlayayım. Özünə gələn danışma, cəmatın içində, parkdayır. Niyə elə deyirsən? Bütün analar balalarına sevərəkdən elə deyir. İnanmırsan? Yox. Ay analar, ay bacılar. Kim balasına o sözü deyib xaşırı mən çalsın? Maşallah, maşallah. Maması yiyicim bunu deyirdi. Qulaqlarını. Sağ, sağ sözüm yox. Canımsın, sağ sözüm. Yaxşı, hər şey hazırdır. Bir də görsən ki, 10-15 dəqiqə yatır, uşaq ayılır. Ayılır, amma qoyma ayılsın. O saat baba südü hələ istəyir. Deməli, süd verirsən, deməli, rahat yatsın. Deməli, oxşayıb dayısı İlqara. Niyə? Dayısı da elədir, məclisdə oturur yeri içməyə. El biləzdən başlayır, sonra yuxu tutur onu. 50 gram elə ki, görür ki, təzdən ayılır, bir də içirdir ki, ayılıb mazgımızı xarab eləməsin. Mənim qardaşımı sənə nə ölməsizdir deyib, hə? Bir də görürsən ki, yenə qımıldayır. Qulağına dərman tökürsən, nə bilim, pampersini dəyişirsən, görürsən, təsir eləmir. Aha. Deməli, nədir? Deməli, oxşayıb böyük dayısı mehmana. Bu da əlçik mənim qardaşlarımdan da, O da elədir də. Orada bayaq şüyüt suyundan saxla, apar, ona da verəcəm. Deməli, köpü var. Hə, o da, yeyim çəkin var, köpüm var. Yaş. Uşaq hazır, altı təmiz, qarnı tox, özü də yatıb. Mən də gedirəm, yavaş-yavaş yırıqılam, işə baba gedəcək, yatacaq indi uşaq. Mən də bir 10-15 dəqiqəyə gəlirəm. Yaxşı, oldu. Get, get. Rahat. Yavaş-yavaş yerlə, yavaş-yavaş. Heç yerlətmə, yerimi vurmadım canım. Mənim ixtiyarım yoxdur rəfiqələrimlə gedib bir molda 10-15 dəqiqəli bir 12 dənə paltar alım, hə? Yox, yatır, sorar, yedirsən, getdir. Belə uşaqsın, gəliyərlər, elə bir ki, köhnə 9 mərtəbədə lifti ilə uşağı yuxarı qaldırırlar. Yavaş-yavaş, elə bir ki, Lexus tadır. Bu niyə sakit olmuş? Nə bilim. Babalam, nə oldu səni? Mamaca qurban olsun buna, mamaca qurban olsun. Mərdim azardır da, mərdim azardır. Ay, ki, dünən uşaq yatmırdı, hansısa heyvanı göstərdini? Az, nə bilim, mən dünən piyan idim, nə yadımda düşür? Nə heyvanı göstərdin? Dayısını göstərmişəm yəni. Yox, əl çək də qardaşlarımdan da. Ayı, ayını göstər. Deyirəm də, dayısını göstərmişəm yəni. Yaxşı, güzəl, qızlar məni göstərsin elə. Bax, bax. Ata, ayı ol. Ayı. Medved, maşa. Yox, sakit olun. İti göstər, iti. İti göstər də.
Bak iç, iç. Paşal, paşal. Aa, ne oldu buna? Ay, boş Emel boş. Nenesini göstermemiş. Horusu göster, horusu. Bak, bak, bak. Bu koca horuz ki. Çabuk horuzu göstermek ki sakin ol. Yok, bir cüceni göster. Belki... Yok, yok. Yok, lazım değil. Altı heyvanı diye sen gösterdin. Şah o saat... Aa, meymun! He. Meymun! Atanı gösterir. Ha, yap. Bak! At oğlum meymun, bak. Meymun. Meymun, ata meymundu. Ata meymundu. İşine gücüne bak. Ne var seni kesildiler Nazırım abinin? İki ile uca mavin gelmeliydim. Hmm. Ama böyle geçse gitmeyeceğim. Hmm. Utanırsın ha? Utanırım yok. Kimse çekti, koydu, arasa şu falan kes. Parkta memnunluk ediyor. Sen bile emellerin, hareketlerin düzdü de bir tane bu şah gezdirmeyi de utanırsan. Ne olur. İki yıl bundan kabak Tofik'in oğlu kişi toyunda sen değildin ki içip köyneyi kaldırıp düğmelerini açıp buradan köpeği açık aşk getiren kızdan cibici mi oynuyordun? Ha? Kışkırma yavaş. İndi utanır cemaat da o saat hazırdı. Yavaş. O saat telefonu götürdüler, yandırdılar, çektiler kaşayı, seni koydular YouTube'a. İndiğine kimi YouTube'da Azeri mık yazırsa senin videon çıkar. Yaksın. Onda şu tanmırsan. Dedi. Anlamıyorum. Öz doğuma balavı gezdirme için hacalet çıkırsan. Yaksın. Gel uşak senin. Sen de uşağım. Kedim benim işim var, gücüm var. Kızlar gözdür, ayıp değil, ay değil de bir deme çöle çıkar ha. Ha? Ana sana aa. Bir lay lay da oku sonra çık git. Ha, o ne var? Ha, okuyum. Ay üzü ah kara göz, ağıllı körpem benim. İndi sene bakacak benim bu memur erim. Birden ağlasa yemeğim bir tez. Batırsa altın, sumkadadır bez. Batırsa altın, sumkadadır bez. Bilirem, belini masaj edirem. Karnı olur tertemiz, rahatlayır körpemiz. Eşidirsen az, sen etraflı yaz. Başka neyleyim, birden olsa gaz. Başka neyleyim, birden olsa gaz. Çok. Sana başka ne lazım? Eynin istik, karnım tok. 4-5 saata anam da gelir. Gören bu moldan alacak neler? Gören bu moldan alacak neler? Yere ben sana bakayım ki sonra da sen bana bakasın. Ma matişke diyenin matişke özlük. Benim şekilimi çekip kıraktan harasa koyan, benim hesabıma like kazanan, o like'ın bir ceciğini de halalınız eylemi. Burnunuzdan gelsin. Ta ne de güya bunlar hiç bak uşağıza da bakmıyorlar. Gel görme buralarda hava temizdir. Biraz aşağıda gezeyim. Allah saklasın. Allah sizinkiler de saklasın. Seninkiler yeşil olarlar. Öyle mi? Buradadılar ha. Harada? Yukarıda. Hayır ol özün kabakta oturmuşsun. bu... Uşak böyle şey de gerek bunun nazını çekersen, oynayasan. Ay sana kur... Sen görürüm dersen işleri körüyor. Bay yüzüne nehlet olmaz. bayağı değiştirmedi sen ana. Bu, bu
ne oyun mu çıkardıysan sen? Bu ne iyi? Bu, senin anan sana işlenmiş maşın yağı verir, ne verir? Kislata içirsen sen, ne bu? Bu ne de axı belə? Bunu... ben bunu değiştirə bilmirəm axı, nə tər olacaq bu? Dən gör... Qardaş, bunu değiştirə bilən var aranızda. Nəyə baxır sözümdə? Güya heç vaxt siz bomba oğlansınız, siz... Mən çumoyam, siz elə həmişə belə bomba oğlansınız. Biraz sade olun, biraz aşağı düşün, biraz aşağı düşün. Deməli, yaxşı buradan deyəm, bunun dalı hansıdır, qabağı hansıdır? Bayaqdan bəs bilmirdin kız, ne olur? O da arxası, bu da arxası. Sənin özünün hələ pampersdə gəzən baxdın, güzel. Deməli, hoplanır bura, eləmi belə? Bunu buradan belə. Yok yok, ben uşağı çölden tapmamışım, sen tanımıram, bir şey bilmiyorum. Korona da teze kurtarır, vallahi şükür. Kardeş, bir dakika zahmet çek bura. Yelle de ne olur, her şeyle. Sen evli adamı okşuyorsan, yelle, prosto yelle. Yakışık, hiç sağ değilim. Hem sağ ol, Allah seninkileri de saklasın. Orada adamı okşamırsan. Ardan, из Русия тебе ехал, да? Там, ну что, как там положение вообще? Yakışık da her şey. Askeri muharebeden kaçıp gelmişsen yoksa? Ulan sen Allah başla! Allah başla bak! Başla kadın, başla bak! Bu ne bu çocuğum? Kes, özür istiyorum kardeş. Hatırına değdiyse, gidin sen de uşakların... Hayır, sen uşaklarının yeki oğlum. Balazası, neçə yaş var? O sana qurban olurum, gedək, o da mənim üstümə zadır, xətrinə deyəm, əvəzər olur. Sən Allah xətrinə deyəməz. Səni verənə şükür. Deyirsən, sizdə də vəziyyət elə belə dursiyyət, eləmə? Bunu dəyişdik, bu, bura... Ben görüm, bu da, bura, bura. Yat, yat, altın da tərtəmizdə də, adam balasıyım, adam. Bunları arvap verdiği turluyorsun. Ben bunu turlasam bir avuçlu. Sen böyle diyeyim. Sizin kadın kızarım. Bunu vereceğim size. Bir yer tapıp zat eliyersiniz. Bunu... Ama zibil yeşiğini atın ha. Zibil yeşiğini atın. Böyle şeyin olsun. Bakın. He. Sizin kadın bu harman gel. Yatta. İç balası ana terastan yatta. Bu hardan geldi. Yatta. Ta atasının qayını şərəfsiz yatta. Ya vur oldu bu. Ya yatta anasının qardaşı şəxsiyyətsiz yatta. Arvadağız şeydir bu, hamısını danışacaq. Yatmır ki. Bu məni görsə hədd. Yatmır ki, yatmır ki. Yat! Köpəy oğlu, bu yaşımda üzümə başıma iş açdım. Buna iş açdım başıma. Vah! Hacı! Gözefe! Ooo Semender! Ne var ne yok? Ne var sana? Sen ne varsan ha? Öleydin bu gününü görmeydim. Hat gülme! Sen uşağa bak! Ha vaxtı dayalı yeriysen ha? Aif dört kişiysen ha sen? Merfetin kanacağın olsun ha? Bu ne de ha? Ay altı ay dedin ha Propskaya'nın parkı. Sen ne varsan? Görün bile... Tek tek ne şeylenirsen. He. Hava mı alırsan? He, çıkmışam parka. He. Hava alırım, cemaatle şöhbet edilirim. Bile. Bile mi? Bile. Bak, hava boğmasın ha seni. He. Ne yaşı bambırlık eylemi uşak haradadır. Nasıl uşak he? Eh değil uşak haradadır. Bizimkiyle... Seninki mola gelirdi. Yolda gördüğüm ki... Kişi parkta uşağı geldi. Arvadığa dedim biraz söz saklasın, değil mi? Gittik oğul, göre. yandırdık oğul, gittik. Zibili çıktı, gerek. Gel. Yat atalım balasın, gel. Yat. Fah, fah. Ne terde? Spartini'ne rengiydi diye kalaskanım, yaraşır. Arvat sesi varmışsın. Arvat sesi, bak ha, sağ olun. Ha, günümüze güzel anımıza bak, ha. Hadi canım.
Ne oldu? Sen diyordun ki, dostlar oturanda deyirdin ki, məsləhət verdin ki, a kardeşler, a dostlar, kişinin kişi işi var, kadının kadı. Sen ne oldu sen? Sen ne oldu? Birinci sen de sonra ben deyim. Ben mi deyim? He. Deyim de ha. Menden ne tarih oldu? Bilmiyorsan ben de sevleşende özümü de tanımıram. He. Altay bundan kabak, neyse elimiz dolu suda vurdum, dedim ki şu ben bakacağım. Bu bir oldu. O da 6 aydır profesyonel yan parkı. Sen de neler olur be, senden maraklı olur. He, dünen içmiştim. Hı. Berbat vəziyyətdeydi. Eve kalkanda palçık, başım xarab olup yadımdan çıkıp maşındaki o ikinci levi telefonu kaldırmışam özümle. Ay, içinde videolar, kızlarla zeyleşmeler, danışmalar, hep yavru oldum, yavru olmuşum. Ay, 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 sen... Sındıdı da ben. Ay, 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 ay. Yavaştan. Yavaş. Yine turşuttun üzvü de, heç yumamısan gözvü de, değiştirmişem gezvü de. Lay lay, lay lay, lay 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 lay. Gör ne kadar var hürmeti, olmuşam sadık iti, borcun yok ne de kreditin. Lay lay, lay lay, lay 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 lay. Lay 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 lay. Bank tersin dolan tek damır, dostum pul atıp gaz damır, İşte müdür seni fazlamır. Lay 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 lay. Gündelik olan eziyetlerden, marketteki kıymetlerden, haberin yoktur hiç neden. Lay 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 lay. Dominon yok neden erdin yok, mügavilen yok şartın yok, banka ipoteka derdin yok. Lay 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 lay. Düzeldi bentiğe bir masa, yanında bozmaş bir kasa, indi vururdu kardasa. Lay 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 lay. Yattı ya sen, yattı. Yattılar. Ümmetle bak bu. Biraz ele bil ki, yattı. Yattı. Bunlar bize ömrü boyu pazlılar. Canım için. Hele deme, hele deme. Uşak ümmetlə bir yaşına kadar elə bilirsən ki, şeydi. Kövqəladi hallar nazirdir. He, elə mi? Sutkanın istediği vaxt seni yuxudan durguza bilər. Bir yaşından iki yaşına kimi de elə bilirsən ki, bu uşaq memurdur. Yer, zad edilir, yatır. Yer, zad edilir, yatır. İki yaşından üç yaşına kadar elə bilirsən ki, deputatdır. Yer, yatır, yer, yatır, arada da bir nəsə deyir. Üç yaşından yetti yaşına kimi elə bir uşaq icra başçısıdır. Yer, yer, yatır, yatır, danışır. Düzdür, düzdür. Her yerde danışır. Birinci sinifden 11. sinife kadar elə bilirsin ki uşaq banktır. Elə bil ki seni faize 30'dur. O mektep var ha. Adam ne kadar kredit verir. Verdikçe de faizi çoxalır azalmaqdansa. Heç bilmeyeceği ne olacaklar. Canın için. Aya, bu uşaqlar elə bil ki, sen pensiyaya çana kimi, vampir kimi kanını soğurur. Soğurur, soğurur indi kime kismet olur o pensiyaya çıkmak, kime kismet olmaz. Sonra böyle bir məsəl var da, deyir sen pensiyaya çıkandan sonra başlayır onlar sağa bakmağa. İndi ağzının vicdanı olduğunu lan. Görək də. Çok ağıllı ağıllı danıştık iyi. Deyirəm benim burada. Deyirəm. Eşek. Ne der deyirəm. Kim oxşuyur sizin nesildən köydən? Kim oxşuyur? He. Kim oxşuyacak? Şerefsiz kaynıma. Şerefsiz kaynıma. Ben elə bildim atanı oxşuyur. Atamı oxşuyur? He. Ata dedim öz rəhmətli. Atama büyük edin. Elə mi? He, üst oxuyur. Rəhmətli atam yadıma atıştı. Elə mi? Çok əzazil adamıydı. Çok böyle ne bileyim o kendin içine çıkanda ölür. Hə,
Her rəmədə yerdə ona hə. Cama deşik axtarırdı girməyə. Beləsi öyle. Ay, elə bir çap-çap baxırdı adama. Belə bir sən ay cemaat onun zəhmindən bağır yarılır. Ay. Onun bir sözü vardı. Sən saxla ayılı, sən. Deyirdi ki, ha, deyirdi ki, uşaq altını batırdı, o saat dəyişmək lazımdır ki, pişməz olmasın. Bir də deyirdi ki, süd verən analar, kələm yemeyin, uşaq əziyyət çəkir. Bax, belə əzazı düşür. Ha? Deyirəm, hə, doğrudan, yaman əzazır kişi olub, ha, dədəm. Hə, yaş görülüb. Ay, mən də sahib bir şey danışım, değil mi? Oyun, müsəlman oyunudur, 6 ay bundan qabaq. Bu uşaq hələ doğulmamışdı. Aha. Ananla yoldaşım, üzüm ayağının altına, uşağa at fikirləşirdilər də. Hə, anam deyir, mən deyən ad olacaq. Arvadım da deyir, mən deyən. Anam da bilirsən, bizdə baş taşıdır, evin ağ bir çiçəyini. Onun sözünə söz qoşmaq olmaz, bəli, həyatı bəli. Boyu. Bəli. Çünki o anaların anasıdır. Bəli. O xoşbəxtlik deyir, onun şey... Ara, ne detay deyir? Cennet deyir, onun ayağının altındadır ama onun sizin anıya hiçbir ait yok. He. Bak, sevgide var öyle. He. Arvadın o kadar danışır. Ola kurban olarak. He. He, neyse anam dedi, yoldaşım dedi, yoldaşım dedi, anam eşti, anam dedi, yoldaşım eşti. Ne bileyim, sonra anam dedi, yoldaşım dedi, anam ne dedi, dedi yoldaşım ne dedi? Dedi. Ki adı, hansı adı koyak, dana uşağa, he. Hansı adı. Hərəsi bir at fikirləşir. Mən də əsəbləşdim, ay, nə tər stolun üstündə yumruğu çəkdim, ay, armudu istəkən atlandı göyə. Köydə iki dəfə kıvrok elədi, düşdü yerə, sındı, deyəm, azarım mən gəldim, hə! Elə dediyin? Hə. Heç sat başlaşmaz mı mənə deyil? Dedim, az! Ağzını yum, ağzını yummasam bu saat. Arvadım nə deyir, o da olmalıdır. Allah sən sağ. Sən mənim dədəmdən də əzazil olmuşsun. Görsən, kişilər var, eh? Dəhşət. Nə var ya? Yatıflar, nə? Oturmağa yer də yoxdur. Bütün skamekaları zant eləyib. Maşallah, hə. Maşallah. Cəmat gəzintiyə çıxdı. Deyirəm, mənim burada karışlı bir arağım var. Karışlı araq nədir? Hə, viski deyir. Nə bilim, təzə başlamışam bundan içməyə. Hə, viski deyir, viski. Viski? Hə. Viski bu şişir, hə. Hə, dənə də olur, hə. Bunu içəliyəm, hə. Hə, yox, hə, mən sapanda qoyub atıram. Ətən, heç sakuska var məndə. Sakuska var? Hə. Ərik püresi. Ərik püresi? Alma püresi. Vaaah! Şüütsü, yox, bu araqla gelir. Armut püresi, bak, banan cizi bəbəklə. Banan cici bebeğine. Aya, aya, hele onu bununla zaksık elemiyorlar. Senin bu zaksıklarınla çabuk içimi de toy elemiyorlar ya. Şaksan ya. Açıram ha. Yavaş. Den, südünü verim, koy sakit olsun, den. Genin dileri, genin. Ye dana. Aya. Yemir. Yemir. Südü karaktı da ne olur? Kimin ha? Ha, bu südü karaktı, ha, ha. Sakit ol. Nə var ya, bu altı təmiz. Qadanınızı alın, qadanınızı alın. Bizə bir köməyə eləyin, uşaqlar yatsın. Hamınızdan xahiş edirəm, bax belə əsalın. Xahiş edirəm. Ritimlə. Aya, bu səs güldü uşaq yatar. Gecəm yatasan, gecə cüklar tapasan, gecə cüklar tapasan, gecə cüklar tapasan, yata yatasan, yata yata yatasan, bala bala yatasan. Dünya klasiklerinden biri Victor Hugo'nun güzel sözüdür ki, diğer üzünde körpe gıgıltısından tenteneli himni yoktu. Koy bu him bütün ailelerde, ocaklarda arzusunda olanlar için seslensin. Hamı bilece evlatlarıyla gezintilerde doğru yanlış fark etmez. Esas odur ki yaşansın bu. Və böyük məmnuniyyətlə, əziz dostlar, gecəmizi gözəl bir çıxışla istəyirəm, davam eləyək. Bu dəfə sizin qarşınıza Ritm Rəqs qrupunu dəvət eləyəcəm. Nağara şov ilə Odlar Yurdunun ritmlərini səhnəyə gətirəcəklər. Alqışlayın. Oh!
Bravo. Ritim Rex grubu. Xahiş edirəm bir daha alqışlayaq və sevgi dolu alqışlarla yola salaq onları. Bəli, ritim qrupunun, nağaranın ritimləri bax bu cür səslənməli və bu həmin o musiqi alətidir ki, dünyanı doğrudan da heyran edib və Azərbaycanı tanıdan musiqi alətləri sırasındadır. Musiqi alətlərindən söz düşmüşkən, bizim də səhnədə ansamblimizin tərkibində nağara və digər musiqi alətlərimiz var. Onlar olmadan mümkün deyil gecəmiz. Bu şəhərdə ansambli, xahiş edirəm alqışlayaq. Çox sağ olun dostlar, təşəkkür edirik sizə və mən hal-hazırda səhnəyə çox vacib bir insanı dəvət edəcəm. O, bu şəhərdənin 23 ildə əsas hərəkət verici qüvvəsidir, əzizlərimiz. O, bu şəhərdənin nüvəsidir, mayasıdır, əsasıdır, köküdür, özəyidir desəm, yanılmaram. 23 illik tarixi olan bu şəhərdə Estrada Teatrının rəhbəri, prodüser, senarist Müşfiq Abbasovu gəlin alqışlarla qarşılayaq. Müşfiq Abbasov, təşəkkür. Konsertimizin aparıcısı Salih Bağırov. Sənə də xüsusi təşəkkür Salih. Təşəkkür. Sağ ol. Xoş gəl yaz tamaşaçılar, hörmətli qonaqlar. Hamınız var olun ki, növbəti dəfə bizlə birlikdəsiz. Bu üç illik anşlağa görə hər şeyə görə minnətdarıq. Həm sizə, həm bundan qabaq eyni proqramla biz çıxış etdik bizim Biləsuvar şəhərində, ondan qabaq Gəncə şəhərində. İnşallah indi bu konsertləri bitirdikdən sonra biz sizə başqa, bizim və Azərbaycandan kənarda, Azərbaycanda yaşayan şəhərdə konsertlərimizi planlaşdırır. Bütün bu dediyim tamaşaçıların hamısının qarşısında bu şəhərdə adından başlayıram. Çox sağ olun, hər şeyə görə var olun. Həmişə xeyir işlərdə görüşək, həmişə bayramlarda görüşək, hər birinizin ailəsində şəxsi bayramlarınızın bol olmasını arzu edirəm. Və icazənizlə mən istəyərdim keçən bizim fəxri qonaqlarımıza. Hədiyyələr zəhmət olmasa gətirin, həm təqdim edeyim qonaqlarımızı, həm də hədiyyələrimizi. Bir gözəl hadisə oldu bu yaxınlarda və o hadisədə bizi tarixə yazan insanlar oldu Azərbaycanı. Mən istəyirəm bir onları təqdim edeyim, sonra bu kişilərin nailiyyəti ilə bağlı sizə informasiya verəcəm. Sizin alqışlarla Sənan Süleymanov, bizim Yunan-Roma güləşçimiz bu yaxınlarda dünya çempionatından Azərbaycana gümüş gətirmişdi Səfərin Səsən. Gümüş medalı gətirdi. Sağ ol, var ol. Sizin alqışlarla Həsrət Cəfərov. Bizim növbəti gümüş medalçımız Serbiyadan, Belqraddan bu kişi bizə gümüşü gətirdi. Bizə Avropadan qızılı gətirən Rafiq Hüseynov. Xoş gəlmişsən Rafiq. Açığı biz 20-nin hamısını dəvət eləmişdik. İndi əfsuslar olsun ki, kimlərdəsə bir problemlər çıxdı, iş çıxdı. Allahımızın axını xeyir eləsin inşallah. Bizim bir qızılçımız da var, bir qızıl gətirəmiz də var idi. Bizim Eldəniz qardaşımız bugün burada olmalı idi, yoxdur. Eldənizin hədiyyəsini gətirmişəm, çatdırarsınız. Bizim bir gümüş medalçımız da var idi, Murad qardaşımız. Onu da gəlin alqışlayaq, efir vasitəsində alqışlar ona çatacaq. Bizim yığmamızın böyük məşqçisi var, bizim Rövşən Bayramov. Rövşən, xoş gəlmişsən, var ol. Bizim Yunan-Roma Güləş Federasiyamızın böyle xalq arasında İspalkom deyirlər də. İcra komitəsinin üzvü var. Bizim fəxrimiz var. Fərid Mansurov. Fərid, xoş gəlmişsən. Bizim Fərid həm də bildiyiniz kimi bizim olimpiya çempionumuzdur. Bizim konsertimizdən birində olmuşdu fəxri qonaq qismində. Bilirsiniz, əziz tamaşaçılar, bu tarixi hadisə nə ilə bağlıdır? Bu ilin sentyabr ayında idi səfirlərimizə Fərid müəllim. Sentyabr ayında bu kişilərin sayəsində Azərbaycan komandası yığma olaraq dünyada birinci oldu. Birinci dəfə Azərbaycan tarixində. Yunan-Roma güləşi tarixində biz birinci dəfə, yəni tarixə düşdük. Bu çox gözəl bir hadisədir. Sadəcə olaraq, maşallah, bu son illərdə
yine deyim, maşallah, Azərbaycanda ölkəmiz, xalqımız, millətimiz dalbadal o qədər şad xəbərlər alır ki, sevincə çatmır. Çatırıq hamısına, ürəyimizə sevinə bilmirik. Həmişə belə olsun inşallah. Amma biz heç vaxt heç kimi unutmuruq. Hamınız var olun dostlar. Sizin gətirdiyiniz medallara görə. Siz bilirsiniz, özür təsadüfdən bu kişilər Azərbaycanın bayrağını Serbiyanın Belqrad şəhərində qaldıranda o birisi kişilər sentyabr ayında Azərbaycanın bir çox başqa şəhərlərində bayraqları qaldırırlar. Eyni zamanda bir çox yerdə Azərbaycanın bayraqları qalxırdı. İnşallah daim belə olsun, bu əbədi olsun. Hamınız var olun. Fərid müəllim, siz ümumiyyətlə canlı əfsanəsiz. Əfsuslar olsun ki, bilməm nəyə görə indi lazım ki, bunun mətbuat, bunu nə bilim o İndi blogger, Viner moddadılar, işıqlandırırlar ayrı-ayrı hadisələri. Yəni bu hadisəni də lazım idi layiqincə işıqlandırmaq. Bizim Fərid bilirsiniz nəyə görə mən deyirəm canlı əfsanədir. Bu kişi iki dəfə dünya çempionu olubdu. Bu kişi Olimpiya çempionu olanda, indi bak, bir anlıq düşünün. Yunan-Roma güləşinin vətənində, Afinada, Olimpiya oyunlarının vətənində qızılı götürüb gətiribdi bizim vətənimizə. Bravo, bravo. Əvvəla hamınızı salamlayıram. Şərəf verici istəyir ki, xalqımızın qarşısında biz də tanıdırsınız. Təşəkkür edirəm sizə bizə dəvətinizə görə. Əlbəttə, biz idmançılar belə tədbirlərdə, belə qarşılanda daha da çox sevinirik və eyni zamanda daha da həvəslənirik gələcək yarışlara. Əvvəlcə onu deyim ki, biz hamımız bu qələbələrə sevinsək də, yaddan çıxartmamalıyıq ki, bunu biz, bu sevinci yaşamağımıza biz ordumuza borcluyuq. Mən əvvəlcə ordumuzun qarşısına baş əyirəm. Qazilərimizə təşəkkürümü bildirmək istəyirəm. Şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Yığma komandanın kapitanı Eldəniz Əzli burada olmasa da sözü mənə verdiniz. Mən də yenə də təşəkkür edəm mənə dəvət etdiyiniz üçün. 2000-ci illərdən sizi izləyirik, sizə baxırıq, sevinirik. Hər an bizi güldürürsünüz. Dayı Çaplin dediyi kimi gülüş hər bir dərmandır. Ümid edirəm ki, hələ uzun illər bizi güldürəcəksiniz, sevindirəcəksiniz. Biz də baxacaq, güləcəyik. Təşəkkür edirəm. Çox sağ olun, minnətdarım. Uğurlar, əyləşin. Əziz tamaşaçılar, indi mən təqdim edəcəyim səhnəcik bayaq sadaladığım şəhərlərdə oynanılıb. Bu şəhərdə, Bakı şəhərində bundan öncəki günlərdə oynanıldı və həqiqətən hamı xüsusi fövqəladə alqışlar oldu. Hamı nə bilim ləzzət aldı, həzz aldı. Həm nə bilim gülüş tərəfdən, alqış tərəfdən. Mən burada həm siyasət var, həm əyləncə var, həm mədəniyyət var, həm incəsənət var. Hər şey var və əminik ki, inşallah bu gün daha gözəl olacaq o günlər olduğu kimi. Və bir şey nəzərə çatdım ki, Kənan müəllim, cənab general, siz məxsusi həzz alacaqsınız bu səhnəcikdən. Bu səhnəciyi yazandan sonra mən çox düşündüm səhnəcinin adı ilə bağlı, yəni bunun adı olmalı da hər bir konsertin səhnəciyin. Və belə qərara gəldim ki, bu səhnəciyin adını qoyum Panik. Bilirsiniz, tək 44 günlük müharibə zamanı yox, müharibə vaxtı yox. Həm də müharibə artıq bitibdir, hər şey qurtardı, hər şey gözəldir, Allaha şükür. Azərbaycan bərpa edibdir, öz ərazi bütövlüyünü artıq 3 ildir da, belə deyək. İndiyə kimi həmən o məğlub millət panik vəziyyətdə yaşayır. Onlar indiyə kimi panikadadırlar da. Yəni onlara elə bir dağ çəkilməyib ki, onun ağrısı tez keçsin. Və qismətdən də nəyə görəsə, bilirsiniz, onların liderinin də adının baş hərflərini götürəndə abbreviatura olaraq deyil alınır. O da onların qismətdən yazılıbdır. Həmən o panik, Paşinyan, Nikol deməkdir, sən demə. Bunu təsadüfən araşdırdım. Onu... Çox sağ olun. Elə səhnəcin də adını, hansı ki birbaşa bağlıdır, dediyim o insanın adı ilə bağlı, bir anlıq təsəvvür edək ki, onun iş otağı nələr baş verir, həmən Paşinyan Nikolun otağında. Səhnəcin də adı elə belədir. Sizin alqışlarla bu şəhərdə panik. Aragoz Zengezur meselesi de hallolsun sonra el çalarsınız.
Akçı, Haykanur. Oradan denen o harici işler naziri Ararat Mirza'ya gelsin yanıma. Denen girsin içeri. Ha. Neyi bacarmasa da onu biz yakşı bacarırız. Parem Nikolca, Montes. Ara, adam dilinde danıştın. Salam Nikolca, necesin? Yakşıyam, otur. Ara. Hiç. Oturabilmem, korkuram. Ara. Ne olur bari? Kuş bırakma ha. Azerbaycanlıların dronları. Bayrakları başımızın üstündedir. Ara bakma, gel otur. Gel otur. Lişti danışma ha. Ara, sen bizim harici işler nazirisin. Ha? Ara seninle. Sen bizim harici işler nazirisin. Çağırdırsan canım tutarsın. Ara ne, ne, teze bir işe koymak istiyorum seni. Ha? Ara, bir şey nezere alanda ki Ermenistan'ın harici devletlerle ancak Fransa'yla işi var. Ha? Ben seni istiyorum tayin edeyim Ermenistan'ın Fransa'nın harici işlerine. Ermenistan'ın Fransa harici işlerine. Ermenistan'ın harici Fransa işlerine. Ne der? Ara, bu şimdi mi yapıyorsun da ara? Demelim ben Ermenistan'ın harici işler naziri yok, Ermenistan'ın Fransa işler naziri olacak. Arama, ben seni tebrik ederim. Masip olma da. Çıkıp metbuatta değilsen ki bizde çoklu kaçkın var. Ha, anlatma. Bizde. Koy bize ne kadar kaçkın çoklu var? Yardım eylesinler. Amerika, hiç. Ne kadar kaçkın var? Ara, denen de denen, koy biz onlardan çoklu şey alak. Ne kadar kaçkın? Yardım alak. Onlardan çoklu Avrupa'dan, Amerika'dan grand alak ara. Grand alak. Daha da onların metbuat işlerine hele diyersen. Ya ha. Ahbercan. Ne kadar diyeyim kaçkın var ahla? 2 milyon. Ara, hiç Ermenistan'ın özünde 2 milyon yok. Ciddi bir iş de oluyor. Arvot iminle, ot iminle denen ki onlar köçmüştüler oraya, oradan da indi kaydılar avrat mı burada Ahbercan. Ara, hele denen ki koyollardan babat bul olak ara. Ha. Ahbercan. Ben demeyeyim, sen denen Nikolcan, ben seni çekeyim. Ha. Sonra gönderin bunu Avrupa şurasına. Arabot kurası açık. Matak, davay. Davay. Söz, davay. Onda ben burada yazık yetim biri alayım. Kasip, kasip fason bir şey gelen. Onu yığıştır ha. Onu burada. Yığıştır, diğerler Nikol kuduru viski içir. Bu biri yedi, bu biri. Bizi de içebilmirsen, ne sen bir ayağın tuvalette kalırsan. Ara, getirin oradan benim şeyleri. Ha. Ara, getirin oradan benim şeylerimi ara. Ne şeyler? Ara, biraz tez hele de. Bunu tutmadılar. Ara ne? Ara, bu kaçır ya. Kim tutur bunu, bu kaçır? Ara, aşağı hele de biraz. Ermeni köpeği oldu. Bakın. Ha, Matak, çek. Çek, Matak. Nikol. Ha, İyice nece görsendirem? Yazık okşayırım. Nikolcan, sen de giyinsen de ne yazığa okşayarsın. Valla. Nikol. Ha, burada otur. Otur biraz da sifretli badbaht neler. Badbaht. Badbaht Nikol. Ha, çekirem. Yes, kontakt. Hormatli Avropa Şurası. Ara, nezerinize çattırırım ki, Azerbaycanlıların hücumu neticesinde Stepanakert'te Ara drone sesi geliyor. Ara Stefan Akert dedin. Seni başa taş düşürsün. Ara drone geldi. Ara çaştı. Hankendi. İzmini drone can, İzmini. Karabağ Azerbaycan'dır. Da. Karabağ Azerbaycan'dır. Da. Hadi. Star başı. Ara, lap yazık oldu mu ya ara? Ara, kuş bırakma da sen da. Ha, çek. Azerbaycanlıların hücumu nəticəsində 2 milyon Xankəndidən qaçıb gəlib Yerevana. Ara, ona pət idi o, dara. Apət Yerevan, apət onu quşdan. Ara, İzmini. Quşdan ol deyə apət. Duroncan, İzmini. İravan, da. Saqlasın, İravan. Ha, uxadi. Kapıyı umlu. Ara, da. Xadis. Baxın. Ha. İravana gəlib, bizə 2 milyard dollar pul göndərin. Ara, euro. Ha, 2 milyard euro pul göndərin, Sabey tanım, ara. Maladis, maladis. Ha, xaraşo? Ala. Ara, adıqa. Gedim. Gəl, afer, ara, neyti, otur. Ha.
Akber gel. Apar bunları. Armenin bayını kimdi? Şahsi bayını kimdi? Ha. Ara cemaat yemeğe çörek taktır. Bu neyle durulur? Ara o çörek yemir. Sursumuk yiyir o. Ha. Sursumuk yiyir. Ara sushi. Senden bir söz soruşum. Bunlar Vardanyan'ı nece tuttular? Ara Vardanyan'ı ne ter tuttular? Demeli bunlar dediler ahı. Ha. Bu arba duşağla işimiz yoktu. Ha. Ha bunlar da dediler vessalam. Aha. Yani kişi sözü. Aha. Demeli Vardanyan da gidip arbadının paltarını giyinip Laçın postunu keçmek istiyor. O, tanıdım. Ha orada onu tuvalet tutur. Ha tuvalete girip özünü yandırır. Ara benzinle. Ara bizde benzin var. Yeter yani şüphelendirir özünü. Ha. Ha orada tuturlar onu. Ara Azerbaycan'da tuvalete gitmeyi olmaz. Ara niye olmuyor be ola? Hiç azuma Akbercan. Ara bu arbat paltarında matak mucuz koy tuvalete girip da. Ara onun aklı işlem. İstemez da. Ara biz Arayk'ı nece tuttular? Arayk'ın ahmak oğlun ahmakı. Ha. Arayk'ın yerin Vardanyan dedi da. Ara botun alçak oğlu alçak da. Arayk'a. Arayk alçak oğlu. İstədi şan şöhrət Vurdu saxta dövlət Vermədilər möhlət İndi alır payını Alçaq oğlu alçaq Alçaq oğlu alçaq Alçaq oğlu alçaq Bakıda içir çayını Alçaq oğlu alçaq Alçaq oğlu alçaq Şakkal oğlu çakkal Ha! Onun başı boştu, güya bu coşmuştu Ara yaman kudurmuştu, genceni vurmuştu Baştan ayağa kuştu, ahmak oğlu ahmak Ahmak oğlu ahmak, hayalları uçtu Ahmak oğlu ahmak, ahmak oğlu ahmak Ahmak oğlu ahmak, ahmak oğlu ahmak Ara da gitti, Bu nedir bela? Ara, bu Samvel Babayan oradan kaçanda 14 tane unitaz getirmişti. Ha, sana pay. Sonra budaki torpağdı. Aranın torpağı. Arçak'ın torpağı. Ara, zaçım Arçak deme. Ara, gene geldi. Karabağ. Ara, Karabağ. İzmir'i dronca. Karabağ, Azerbaycan. Bilmedi. Bağışladın bizi. Ha, git, sağ ol. Ara danışığına fikir verdi ha. Ara bu drone ömrümüze yazılım. Mata. Karabağ'ın harasındandı bu torpağı. Xankendiydi. Ara ben niye indirem Xankendi torpağı? Basleyin biraz ne bildiş? Akırıncı defa görürsün. Bir gözüme vurdu. Ara Kelbecer torpağı getirerdi. Onun içinde kızın var ara. Kızın. Ara bu Ermeniler hamsı yalancılar. Ara Arayk onda ne deyirdi? Arayk derdi ki, ara biz Karabağ Ermenileri, ara biz Azerbaycan çöreği yemerik, ara ahırda gözlerine soktu. Görmemiş diye, görmemiş. Sana bir söz diyeyim. 052 var ha. Aha. Olar, kimi istersen yedizdirerler. Ha. Orası helal. Orası helal. Arası bu şey. Ha. Sen bes. Cebrail'la yol açmak istiyordun, yol çekmek istiyordun. Ne olur ha? Ha? Ara, sen de sözünü üstüne diyemedin. Ara dişli kalır iş ara. Ara ben ne dedim? Ben dedim ki ben oraya yol çektireceğim. Ha? Ara sonra İlham dedi ki ben çektireceğim. Ha? Ara İlham... Ara ona ben geldi. İlham Nigavari da. İlham Aliyev. İlham Aliyev. Aksakka. Da. Aksakka. İlham Aliyev Aksakka. Da. Yetmez ha. Ara ben dedim çektir. Sonra İlham Aliyev çektirdi. Ara ben de dedim ki ara ne tar meslehetti. Ara sonra sen dedin ki Qarabağ Ermənistanlı nöqtəm. Sonra İlham Aliyev dedi ki Qarabağ Azərbaycanlı nida. İndi kimin sözü düz çıxdı? Ara ben dedim Qarabağ Ermənistan. Ha mata. Ara bir dəqiqə dayan da gəl burada. Ara sabrın olsun axıra qədər qulaq as. İndi xırdalayıb maşat alacaq. Ha.
Ara ben dedim Qarabağ Ermənistan. Ha? Ha. A belə baxanda Ermənistan haranın torpağıdır? Azərbaycanlı. Orası o da, o da düz dedi, mən də düz dedim. Ha. Ha. Ara. Slušaj. Bugün de Amerika prezidenti Joe Biden'in den rajdeni. Davay təbrik edin. Davay. Haykanuş, sroçlu məni calaşdır Joe Biden, Amerika prezident. Ha ha ha. Alo? Mr. Biden, surprise. I am prime minister это Armeni. Aron спрашивает, что такое Армения? Ora Armeni, da Armeni. In Kafkaz, no Georgia. Ha. Army. Oron не знаете. Ara, слушай. Konca kişiydi da. You know Putin? Putin crazy, shit, stupid. Ara, ne dedin sen parç? Ara, sen hayatınla bilardo oynursan ara. Ara, öyle dedim, hoşuna gelsin de. Ha. You know Erdogan? Okay. Erdogan, who is big friend? Yes, İlham Aliyev. İlham Aliyev, president of, yes, Azerbaycan. In Kafkas, Georgia, Azerbaycan, Armeni. Yes, I am prime minister at Armeni. You congratulated, happy birthday to you. Ara, o heç nə başa düşmədi. Başa düşməz da. Ver belə təbrik eləyərlər. Qulaq as. Happy birthday to you. Happy birthday to you. Happy birthday, Mr. President. Happy birthday to you. Ne oldu? Yattı. So, okay. Sen gel. Ben gidim. Hemen videonu montaj ile at bana. Ben de burada telefon zengleri var. Yaxşı. Danışım. Yaxşı. Ahçı, Haykanuş. Ara, beni birleştir Rusya prezidenti. Putin. Alo. Vladimir. Ara, ne tarzsan? Ahmetcan. Ha. Ara, biz pisi ara. Ara, biz kabak boğaza kadar. İndi lab temiz batmışıq ara. Ara Mr. Vladimirovich, mən səndən ara bir söz xahiş eləyim. Ara İlham Əliyevə denən ki, bu Vardanyandı, Kukasyandı, ara Sakyandı. Bunların hamısını ara net buraxmasın, nabarod. Pajiznini versin onlara. Ara onlar çıxıb gəlsələr mənim eşəgi öldürməyir. Ha, çılıyı. Haykanuş, ara məni birləşdir rəisi ilə. Ara nə polis rəisi? İranın prezidenti rəisi ilə. Alo, baba, keyfi hali. Xubi, rəisi səndən bir söz soruşum. Ara, bu düzdür ki, sən Azərbaycanlılara demişsən ki, birdən Zəngəzur məsələsi alınmasa, ara, sən oradan o torpaq yol verəcəksən Naxçıvana. Ara, onda məni nə qızışdırırdın sən? Ara, incimə, belə getsən, mən qaytaracam, verəcəm, daha doğrusu qaytaracam Azərbaycana Zəngəzur. Daha, oldu, sağ ol. Haykanuş, məni təcili olaraq birləşdir Türkiyə prezidenti Erdoğanla. Estur! Erdoğan həzrətləri gəliyor!
Nasılsın benim paşam? Benim sultanım, benim hocam. Sen benim paşamsın bilesin. Sen benim kardeşimsen bilesin. Ha, anladım. Benden sana kardeş olmaz. Ha, senin kardeşin İlham Aliyev. Ha. Ne çocuğu söyledin sen bana? Ha, hangi Rus? Ha, o Rus bu Rus çocuğu. Ha, anladım. Ya senden bir ricam var. Ya sen bu İlham kardeşine söyleyebilir misin? Ben ona bu Zengezur'u versem ya. Ya o benden İrevan'ı da istemez ki. Ellerini öpüyor. Kardeşim. Aa, bildim. Bildim de çocuğum. Oldu. Oldu. Ara işimin katiline. Aykanuş. Akçi. Ara beni birleştir bu şey. Fransa prezidenti Macron. Alo. Macron can. İnşallah biz Ahmet can. Ara çe status merala. Ara Mardakert merala, Stepanakert merala, Şuşi merala, Sunik merala. Ara inşasum ara, zavetane. Hayastani merala, Hayastani. Ha. Ara nimnoşka pul gönder, yardım. Ha. Haykanuş kim var orada kabulda? Anna. Anna kimdi? Anna Kopyan. Ha, beni arvadı. Ha, denen tez gelsin içeri. Anna. Evet. Anna. Ne mata? Ahçı. Ahçı. Aa, sen ne nirsen? Ha? Ara kurtar bu ses yomkaları. Ara bitti, her şey bitti. Ara bitti? Status bitti, muharebe bitti. Ara yadından çıkardı o jenski batalyon düzeltmeyine. Ara bizim kişi batalyonu neyledi ki? Arvatlar da neyledi? Senin başı harabdı, başı. Ben ne batalyon, ne muharebe. TikTokçu video çekin hani. Like yıkıyorum. Ha, bağışla. Onda sen neymişsen? Ne lazımdı, niye gelmişsen? Ara geldim ki senin boş ağıl, başıma bir ağıl koyayım. Hiç olsun moro. Slushi, Erdoğan'la danışma mısın? Nöt, nöt, nöt. Gözlere bak, gözlere. Ansı gözlere, bakma. Yok, danıştırsan gelemez. Danışmamış. İşte birden Erdoğan'la danışsan matah. Denen ki, eğer o soruşsa ki, siz Azerbaycanlarla yaşamak istiyorsunuz, denen ki yadında sakla. Ha, Allah kaha, bu Ermeniler millette. Ha, yok. Helal de. Bildin mata. Ha, ha ha. Sonra. Helal de. Yani. Birazdan çıkacaksan cemaatın karşısına çıkış elemeye. Ben? Daha yok ben. Ha. Dişin lider. Daha. Sen lider. Ha, ne? Prayda. Ha, çıkacaksan, danışacaksan orada muhalefet de olacak. Ha. Elini böyle göster böyle. Bekten danış o İlham Aliyev sana yumruk gösterdi ha. Demir yumruk. Yavaş. Bak ile danış ki koy o muhalefet senden korksun. Bir de göster demir yumruğu. Dünden kimse seni çıkartsa? Ara kimse seni çıkartsa? Ara ben bu yumruğla onu başını yazarım ha! Ara senden de hiç pişik de korkmaz. Ne dışı da yumruğu? Bu ne yumruktu? Aa, İlham Aliyev kimi gösterdi ha? Ara onu kimi bacarmıyorum ben. Onu da alınmır ben. Karışı gel videoya bak. Öz hoşuyla bunu imzalamır. Bunun hesabına imzalayır. Demir yumruğun hesabına. Видишь, как просто говорит. Инди охлияра. Давай. Ха? А-а? Армина не получается. Алымыр мэнда. Алымыр. Ты баран. Сэн дэ хэшла алымыр. Кюз сэдин киши башыма. Хватит, алымыр мэнда. Слушай. Алымыр. Бурда башка видео да бар. Сэн дэ на алымыр ки. Gelirsen, onun bunun tabanını yalıya yalıya. Hı.
Anna, hı? Sen bu daban meselesin akçı kimese danışmışsın ha? Çünkü, sen ne diyorsun paş? Daban yalamak meselesi. Arabes hardan bilir bizim daban yalamak meselesi? Ara, o manada demir. Hiç. Yaltaklık manasında değil ki sen paşını ya daban yalayansan. Ben şu daban meselesini diyerim. Ha, onu. Kardeşim, ha? Alo, damata. Kimdi? Kimdi? Dağçı. Derim kimdi danışan? Ben de derim da kimdi? Ha? Ahçı, sen gelen kimdi? Ara kimdi de? Ay oğlan kimdi? Rıvutunu tupayı, ara adı nedi? Adı nedi? Ne tutu tupayı? Sen özün sen tupayı. Kim kardeş yandı da? Ha, beni bacısı salam de. Kardeşi salam diyor. Ara. Ahçı, net. Kakoy artsak berala. Ahçı, daha, O seni işten yenilediler ha, yenilediler. Bak bizi de Karabağ deliylediler daha. Drone'la çektiler daha. Yok ki, o bir kimin evveli, kimin ahırı da. Ha, slušajs, belki orada sende iş olar paşikden mençin, ha? Ağır! İş, ha, slušaj, iş çalışıram. Ara, kako iş? Sende mene. Ara, sen onun yanında ne işleyebilirsin? Bunun bir iş de var da. Ara, onun yanında bir iş var, onu da özü işleyir de. Başa düşmedin, ne iş? Ara, vot, o kimdi? Kim? Kardeş Yan. Ha. Sen kimsen? Anna Akopyan. Kalk. Ara, onda da yan var, sende de yan var. Hı-hı. Ama onda olan yandan sende yoktu. Ara, o başka yan, sen başka yan. Yan gitsin gözü be. Daha kim? Ahçı. Kim bilir? Derdimin ağrısını kim bilir? Yüreğimin ağrısını kim bilir? Paka sistra, paka. Daha, ubicim sen. Day bu. Sağ ol. Ha. Ara, burada yakışı videolar var, gel bakak gene. Ara, sen bilirsin. Bu ne oldu Paşinyan diye sen birçok iller arasında dillerde göreceksin. Ne oldu Paşinyan? Ara, ne olduysa Daşnak Tütün Partiyası'nı oldu. Mene hiç ne? Olmadı. Kür senin kişi başıma. O ne oldu ni gavarite, ne oldu demiri. Ha. Ne oldu Paşinyan, ne oldu? Ne oldu? Vakti da sen de elinden gösterme de. Elinden gösterme. Gel bak. Yen değil o bayrağı. Direkten. Bük. Alo. Kimdi danışan? Ha? Ara yok, lazım değil. Bir de bana zengelemeyin. Kto? Kim? Azerbaycan'dan zengelemiştiler. Aha. Dedi ki senin numaranın 55'i, 50'si, 70'i var. Aha. Ara dedi gel senin numara taşıma elimi. Ben de dedim lazım değil, bir de bana zengeleme. Ara sen niye dedin ara? Hiç olsun lan. Paşık ya sen 050 ya 055 ya 070'i seç. Bunları seçmesen 052 gelecek. Ara ben 052 de geldi. Karşıma seçim koymayacak. Ara ben yazık neyim? Ben yazık neyim? Ara buraya bak. O gün yine görüşte Putin'le İlham Aliyev'in yanında yetime okşuyordun. Yesire okşuyordun ara. O da girişti hele. Ola ne budu da? Bu da çürümüş göbelekti gelir. Bir girişinle meşgul yek senin. Ha? Git görüm bir yeri. Amojit ete İlham Aliyev kimi gedim. Ne, nis mojiş. Bacarmazsan o kişi kimi yeriyor ara. Ara biz kimin kimi gedim? Sen Putin kimi yeri. Ha. Nu? Aha.
Bela? Niye değil? Zelenski kimi? Evet. Ama Gregor kimi yeri? Ara нет, я на обезьяну похож. Лучше. А, Байден кими ели. Ха. Нет. Нет. Ара, belkem ile özüm kimi yedi. Zacim, onda hamının mene yazığı gelecek. Ha? Onda lap yazdığı gelmek için beli eyleme. Beli eyle. Biraz da belimi ey. Aradan yüzümü biraz da yetim eyle. Gidey benim bedbeht Ermenistan halkımın yetim lideri. Paşle. Ara ara. Hoppa. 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 Ara geldi ahı. Ara ular araba uşaklarla işleri yoktu. Ha gider. Ben kadın. Respublikanın emekçiler artistleri Rafael İskenderov, Coşkun Rahimov, senaryo müellifi Müşfik Abbasov. Teşekkürümüz ve silahlı güvenlerin arsenalında olan dronlar, bayraklarlara. Salamlarımız olan idare eden esker, sabit, komandir, general ve Ali Başkomandan'a teşekkür ve sevgimiz. Yaşa Azerbaycan, Karabağ Azerbaycan'dı. Galip vatan, bütün memleket sana zafer yaraşır. Bu zaferi bize yaşadanlara eşk olsun. Bütün Azerbaycan'a eşk olsun. Bayrağın daim zirvede dalgalansın. Teşekkürümüz size. Çok sağ olun, çok minnettarız. Yeri gelmişken noyabr ayı ahı elamettar bir aydı. Bu sıradan olan tarihler değil. 8 noyabr Azerbaycan'ın zefer bayramı. 9 noyabr bizim bayrak günümüz. 12 noyabr milli konstitüsyon bayramımız. Ve nihayet 17 noyabr dirçeliş günümüz. Bütün bu tarihler daha ehemmiyetli ve manalı oldu 44 günlük hak savaşımızda galibiyeti elde ettikten sonra. Yaşasın galip Azerbaycan. Sen ebedi bir ocaksan Azerbaycan. Yaşadıkça yanacaksan Azerbaycan. Beşiğin bir ana koynu, isti. İlık bir yuvasan Azerbaycan. Ruhum benim, laylam benim Azerbaycan. Öz dünyamda dünyam benim Azerbaycan. Ey ilhamlı seherlerim, sen varsansa varam ben de. Mükeddesti torpağımız Azerbaycan. Yenileneceği bayrağımız Azerbaycan. Bizim gecemizin informasiya desteğine göre derin teşekkürümüz Azad Azerbaycan ATV telekanalına, 106.3 ve 106 FM radyo dalgalarına ve ARB televizyasına çok sağ olsunlar. Bu şehirde adından minnettarlık daim yanlarında ve desteklerinde olduklarına göre. Bir de konsertten sonra yol giden zaman hazin, hoş, güzel, mesela için retro musikleri dinlemek isteseniz o zaman Baku Retro FM 93.3 FM dalgası bu tezliğe yerleşir. Bizim ölmez eserlerimiz, bestekarların, müğennilerin sesleri ve onlar hakkında hatta malumatlar da yer alır bu radyo dalgalarında ve bunun
yaşından əlavə bir ildi fəaliyyət göstərir, amma yetərincə artıq dinləyicisi olan bir radioya çevrilib. Doğrudan da ən gözəl mahnılarımız, keçmişimizin unudulmayan əsərləri məhz Baku Retro FM-də. Yox, əgər siz yalnız hit dinləmək istəyirsinizsə, son 15-inin hitlərini və yaxud da bugün trenddə olan ən gözəl məşhur mahnıları, o zaman Baku Hit FM 97.7 FM həm də internet üzərindən də siz dinləyə bilərsiniz bu radio dalğanı və ən gözəl mahnılar, ən hit mahnılar yalnız bu tezlikdə yenə də bir ildir fəaliyyət göstərir, amma yetərincə dinləyicisi var. Mən sizə bir söz deyim, əzizlərimiz. Mənim indi səhniyə dəvət eləyəcəyim qəhrəmanımızın səsinin o tembri, atmosferi heç bir radio dalğasına sığmaz. 23 ildir ki, bu şəhərdənin simasıdır, emblemidir. Əsas səsidir, köküdür, canıdır, qanıdır, cümləsidir, sözüdür, ismidir, feilidir, təyinidir, tamamlığıdır və s. O kim olsa yaxşı, onunla nəinki səhnələr, toylar da möhtəşəmdir. Siltuş Çölkəmənli gəlir sizin huzurunuza, qarşılayır. Aleyküm. Hoş gelmişsiniz, sefa getirmişsiniz. Gelen ayaklarınız var olsun, el çalan elleriniz var olsun. Teşekkür ederim. Böyle güzel toy meclislerinden cemi subaylara kısmet olsun bir tuş. Hemşeki kimi görüşünüze kucak dolu tuzlu mezele ehvatlarına gelmişim. Ama birinci konağımız artık buradadır. Gəlin, yubatmayaq qonağımızı, toyumuzun birinci qonağını, saz söz ustası olan xanım Aşıq Zülfiyəni məclisinə dəvət edir. Ay, ay. Salam başın qurban. Sağ ol. Teşekkür ederim. Çok sağ ol. Hoş gelmişsin. Hele hesap dememişim ha. Ne dersiniz? Hoş gelmişsiniz. Sağ ol. Fonogramma ile gülürsen dersen sesin çıkmaz. Saçının rengine gülerim. Anadan gelmedi. Kraskalamamışım ha bir azı. Sağ ol bacım. Ne dersin kardeşim? Sağ ol. Ne dersiniz? Ne var? Bak. Sağ olasın. Bak. Sağ olasın. Konağımızın vidindən, fasonundan, lijimindən görünür ki, nə caz, nə pop, nə rock ifadəsi deyil. Məhz saz, söz, sənət ustadır. Sağ ol, bacı qurum. Baltar da bax, bax, bax. Alqışlar, alqışlar, hey, alqışlar. Sağ ol. Ümumiyyətlə, mən sana deyəm, bacı qurum. Müğənninin səsi nə qədər keyfiyyətsizdirsə, bir o qədər də paltarı qısalır. Hə, onda sənin paltarına baxanda görünür ki, sənin yekə bir sənətin var. Ümumiyyətlə, səslə geyim ölçüsü bir olmalıdır. Bəli, razı etsin. Bax, sana bir söz deyəm. Müğənni var ki, səhər tezdən acqarına, onun mantısına qulaşsan, yazma jurutku ola bilərsən. Bəli, axı səhər tezdən nə təri, turş, acı şey yemək olar, bacın qurban. Sağ ol. Yemək olmaz ha. Sağ ol. Bacı qurban. Mədə ijok olar. Bəli. Göynədər mədən. Ona görə musiqi də gərək elə gözəl ritmi olsun ki, elə bir ki, ürək döyünür. Bacı qurban. Ürək nətər döyünür. Ritmi nətər döyünür. Bəli, bəli. Bax elə. Mahnı var ki, qulaqsızın elə bilsin ki, aritmiyadır. İntak olur. Bunu yazar. Başqa bir söz soruşum. Bax, bu saat plastik cərrahiyyə, bu əməliyyatlar, burun, qulaq, dodaq, nə bilim, qaş, göz bu indi moddadır. Var da, var da. Siz nətər baxırsınız bu işlərə? Özünüz nəsə bir şey elətdirmişsiniz mi? Başın qurban, məni başqalarından zəvz salma, sazı təpəndə kökləyərəm. Yox, eləməmişəm. Eləməmişəm, amma sadə bir söz deyim. Biz pandemiya yayılıb, saqqal pandemiyası. Bu nə pislik? Yəni, hamı saqqal saxlı kişilərdən tövbət gedir, tamam? Mən, yox, pis deyil, mən istəyərdim ki,
sakkalı ancak kişiler saklasın, değil mi? Başa düştük. Başa düştük. Tebrik eyliyesen mi? Eyliyeceğim. Ben beyimize geldiğimizde can sağlığı arzuluyorum. Başım kurban. Söz var diyor. Yer aşık olanda yer aşık olur. Gaşe. Aşık el esker burada böyle söylemiştim. Seyyaf el görme. Sağ ol abim ama. Bu dünyada üç şey başa beladır. Yaman oğul, yaman arvat, yaman at. İsteyersen kurtarasan canını, birin boşta, birin boşa, birin sert. Sağ ol. Birin boşta, birin boşa, birin sert. Ümumiyetle bildiğiniz kimi sürüşmeyelim kardeşim, başın kurban. Eğer değimizin... solo konsertin de öyle sağlar da ne? Hay! Değimizin ikinci turuydu. Yani boşanıp, ikinci defa evlenip, birincide eli çok pis yağmış. Neymiş? Öz de birinci arvadının adı Güzel Oğuz. Evet. Adı Güzel Oğuz var, özü çok nadan Güzel Oğuz. Başlat işte. Ona göre ma söz yazdı, verdi ki, bu da bir mahnı beste. Ben de istedim bu toyda bu mahnı dıngıldadım. Bir cemaatta... saldım. Cevan yaşta kocaldım. Bezdim seni dünyadan. Aynadan güzel, aynadan. Aynadan güzel, aynadan. Aynadan güzel, aynadan. Aynadan güzel, aynadan. Çıkmadım ben sözünden. Üzdüm derdim yüzünden. Kesin hamsı gözünden, pul verirdim saymadan. Aynadan güzel, aynadan, aynadan güzel, aynadan. Aynadan güzel, aynadan, aynadan güzel, aynadan. Değiştirdim üst başı, dedene de aldım başı. Beni sardı kardeşi. Ama olmadız adam. Aynadan güzel, aynadan. Aynadan güzel, aynadan. Aynadan güzel, aynadan. Aynadan güzel, aynadan. Sağ ol, sağ ol. Yaşayma ne sen açarsan. Sağ ol. Gel Esrem, toya gidelim. Bazı durma. Yaşıyor. Sağla gör. Sağla gör. Bu ne sastan bir tablo getirmişsiniz gene? Eldar dersen başına tük ayıttırmışsın. Yaraşır ha. Bu Boris Nikolaevic Yeltsin okşan nereden tablo getirmişsiniz? Zamanlık hakkında kino çekseler yani pol mu çekmiyorlar? Parmakların yerinde de yalnız. Bir tuş ver görüm özün tek. Neyse, ben size hemşe diyerim ki, toylara bu sizin görüşünüze gelende kucak dolusu duzlu mezel ehvalatlarından gelirim. Onlardan bir neçesini gene müşahide eylemişim. Müşahidem neden ibarettim? Analar, bacılar, haş edirem incimiyesiniz ama hanımlarda böyle bir hususiyet var. Veşni nidavolnudular. Yüreğle güler kişiyi, korkma. Burada hissedelim, uzak evde de öylesin. Veşni nidavolne, nedense narazıdılar. Bak hemen o narazıçılıklardan bir neçesini kaleme almışım. Ayakala telefonun ışığını söndür, gözüm çıktı. Demeli, dünen gördüğünüz gibi başta çok güçlü yağış yağırdı. Bak ele bilin ki bir hele bir yağışlı gündü, işten eve gelirsiniz. Ne maşınınız var, ne matkiletiniz, ne yalsavetiniz, ne hesadınız yoktu. Mecburiyet karşısında avtobustan düşüp eve piyada gitmelisiniz bir 5 dakika. Yağış da göğden ele yağır. Böyle bakanda yağış hemşe göğden yağır ama yani demek istedim ki ben yağırdan ha.
Təbii ki, əhqabların istənir, girirsən evə, gəlir çıxır qabanga, deyir ki, bu nədir? Əhqabları niyə istənir? Deyirsən ki, yağış yağır da. Adam kimi yeri yedin, istənməyir, deyək var. Bunun fikrincə bilmirəm, kişi mələkdir, göynən gedir, əyəq yerə dəymir. Yoxsa bu elə bilir ki, kişi evə gələndə bütün göl məsələrə belə-belə eləyə-eləyə gəlir balaca uşaq kimi. Sonra, bütün xanımlarda bu sual xəstəlik kimi var. İnan, 5 dəqiqə qabaq da gəlsən, deyir ki, niyə gec gəldin? Qardaş, sən Ursiyyət adamını oxşuysan, siz tərəflərdə bu sual evə gəlməmişdən telefonla da zəng edib soruşulur. Bilirəm. Niyə gec gəldin? Valla gec gəlmişəm, 5 dəqiqədə qabaq gəlmişəm. Sadəcə olaraq bu xəstəlik kimi bir şeydir. Bunu xanım deməlidir. İşdən gəlirsən, öyəm. Oturursan, bir qismat yeməyini yersən, rahatlanırsan, pult əlində, başlayırsan verilişlərə baxmağa, səni yavaş-yavaş yuxu tutur, yatırsan, tutaq ki, saat 7-də budinlik qoymuşsan, durmalısan. Elə qoxunada da rahat yatmışsan. Saat 6-da görürsən ki, o saatın içindən çıxan kukuşka kimi, dur, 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 az nədir? Dur, get yerində yat. Az yatmışam qana, bir saatdən sonra onsuz da durmalıyam. Yox, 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 dur, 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 get yerində yat. Nəsə, yuxulu yuxulu gəlirsən, otağı zadı belə tapırsan, o balaca barmağın qapının tininə dəyir bir... Hə, başınıza gəlib, eləmi, hə? Oradan siqnal verir bura. Gəlirsən, nəsə, girirsən yerinə, yatırsan, 15 dəqiqə, 16 dəqiqə olar, yatırsan, görürsən, dirsəyə qabırğanda, dur, dur, az, nə oldu? Dur, get, kuxnada yat, xoruldayırsan. Bizim növbəti qonağımız buradadır. Mən istərdim ki, indi sizin alqışlarla bizim bəyimizin şəxsi sürücüsünü bura dəvət edəcəsə, bəyə sürprizi var. Siz bizim bəyin sürücüsüsünüz. Bəli, buyurun, təbrik eləyin müdürü. Müdür demə, ağsaqqaldır, qanalım. Baş biləndir, ənkədir. Hətta. Hətta. Nə deyirəm? Ona qurban olaraq, o mənim qardaşımdır. Mənim qardaşım yoxdur, amma o mənim hər şeyimdir, atamdır, anamdır. O mənim baş tacımdır. Sənə bir söz deyim. Müdürlər işgili olanda hamısı yerli olur. Yoxdur, tabi ki, işgilər. Hə, üzdə piyan olanda, kevi kök olanda bilirsən də, aya, çıxardır cibindən 100 manatı, restoranda deyir, aya, apar bunu, ver afsanta, 100 manat yeriyə. Sən nə qayırsan? Nə qayıram səncə? Həmən o 100-ün həştadını fırladıb qoysan cibinə, gətirib 20-sini verirsən afsanta. Nədir? Mən də şofir işləmişəm, heç zaman... Yiləmi? Aya, başqanım, aya, aya. Elə ki, kevi kök olur, canın ıçı, canın ıçı, elə ki, kevi kök olur. Gecə evi aparanda çıxardır cibindən 200 şax manatı, deyir ki, səhər bu maşını elə təmizdə ki, elə bir ki, güzgüdür. Mən nə qayıram? Sən nə qayırsan? Mən nə qayıram səhər tezdən, horuz banlamamış, bir nə məski tapıram, kurqabay onu silirəm, 200 manat cibində. Həssalam, olur xoşmaqlıq, olur xoşmaqlıq. Aya, bir də görsən, kevi köklü, canın üçün çıxardır 100 manatı veririm bana ki. Ha, gədə, hey! Gədə ye, 15 yaş böyüyəm onunla. Aman neyliyim, çörəyimə görə. Keşməliyəm bana. Get, masigəri tar. Papazam. Mən nə qayram, gedirəm, alıram. Zıdaq içində qoyuram üstünə, paçıqanım. Deyirəm, müdür, buyur. Aha. Deyirəm, mən sənin zıdaq içində qalmışam. Onu da fırradıram. Amma ayıq olanda, deyir, aya, aga da, çeki bura gətir, ədəbəsini də özüm vuracaq. Allah eləməz, Allah eləməz. Bilməm də işləmişəm mən. Çörəyimiz kəsilər onda, çörəyimiz kəsilər. Ümumiyyətlə, müdür mənim atamdır, anamdır. O imkan verməz ki, mən o həqiqi atamı, anamı, qohum əqrəbəmi rayondakıları yaddan çıxardım, dəmə? Niyə, sən tez-tez rayona yola salır səni? Yox, qadan hanım, o məni... Yeddi qatıma elə söhür ki, canım üçün mənim nə atam, nə anam, nə qohum, əqrəbəm, heç bir nəslim yadımdan çıxmır, canım. Yaxşı,
Heç belə olur ki... Dilibə qalay müdür. Heç belə olur mu ki, müdür oturur öz sevgilisindən. Yəni, bu momentdə də arvadı ona zəng edir. Götürə bilmir axı. Sırası arvad yığır sənə, o müdürə qədər telefonu götürsün, kardır. Eynən. Sən də deyirsən ki, xanım, müdür nazirlikdə mühüm bir iclasdadır. Bəli. Çıxan kimi zəng edir. Olur. Çox olur, bəli, çox olur. Nə qədər onda? Başdı hər gün olur. Deməli, oturur maşına, o... Növbədən kənar iclas qutarır. Başa düşkün də deyirəm. Hə. O yanındakı Levini yola salır. Aha. Hə. Zalımın qızı özü də şəşir. Aha. Hə, yola salır. Ay, bir də görsən, maşında rahat oturub, indi bunu zəhərləməliyəm axı. Bəli. Hə, deyirəm ki, müdür, evdən zəng eləmişdilər. Ay, bax, onda müdür olur təzə doğulmuş pişik falan. Deyir, bəh, sən nə dedin? Deyirsən ki, dedim, iclasdaydım. Deyir, sağ ol, iki adam. Yaxşı, qazancın babatdır mı? Təbir, ayıma 4-5 bin çıxır da. Buyur, təbrik elə. Müdürü, ənkəmi. Ənkəmi, təbrik mi eləyim? Ənəm, ona canını vurma, ama bir dənə minusu var, yaxındır deyəcəm sana. Deməli, bu orucluqda mədəndə işmir. Oturuq quru maaşa. Maaşım da 600 manatdır. Evet. Amma buna dözürük. Canım üçün dözürəm buna. Evet. İnanırım sən, mənim müdürümdən gözəl insan yoxdur evet. Həyatda. Evet. O ki maaş çörək verdi, onu xoşbəxt olsun. Amin. Bu günü xoşbəxt olsun. Amin. Ay müdür, öpürəm səni. Amin, amin. Diyeceğim daha. Diyeceğim. Müdür bak bela olar, verir manat ve dolar. Her günü içende versin yüzümü benim, söysün üzümü benim. Yine de eylemerem şikayet, bu da bir fəxarət. Beni düzgün anlasın cemaat, bu da bir fəxarət. Mən razı çəkəm nazı təki bulula cibimi də onun adı da dilimi də yaşadaram ürəyimi də o atamdı o anamdı o elə bir adamdı vurar üzümə verdiyin o igiddi bildiyin mən razı çəkəm nazı təki bulula cibimi də onun adı da dilimi də yaşadaram ürəyimi də o atamdı o anamdı o elə bir adamdı vurar üzümə verdiyin o gitti bildiğin. Sağ ol, sağ ol. Gittim ben. Yaxşı. Ve! Dur çat ha! Ve! Bir tuş ver görelim. Allah sen sakla, insan pula göre nelerden geçermiş. Neyse, ben icazı verseydiniz hemen o hanımların narazılığı hakkında bu geyiklerimi yine devam eliyerdim. Pazar günüdü. Pazar günü heç bir yerə getmirsən, hətta təsəvvür elə dostlar xaşa çağırıb atqaz eləmirsən, istəyirsən ki, biraz yatasan, bir saat 11-ə qədər. Saat 9-da görürsən ki, gəlib səni oyadır. Dur, dur, deyirsən, ay Allah, yəqin indi çıxıb gedər, dur, durmur. Bir də görürsən ki, qravatın ayağına nəsə dəydi, tak, yerləndi, gözün qaçırsan, az nədir, nə olur, dur, dur, dur. Evləri yığışdıran bir yoluq bu pasteli də yığın. Niyə? Evimizə komissiya gələcək. Hə, bunu kimə görə yığışdırırsın? Evimizi bu xadlo günü özümüz üçün ha. Sonra ekonomiya görə iyun ayında 40 dərəcə istilik var. Deyir, söndürün, barda qəşəy hava var, kondisioneri söndürün. Asfalt əriyirik. Sonra bütün xanımlar, bunların fikirləşdiyinə görə, kişilərin hamısı Gəncənin kənd təsərrüfatı universitetini qızıl medalla, qırmızı diplomla bitirib. Niyə? Deyir, axşam gələndə nəsə alıb gətir. Nəsə, bu, belə də tərəvəzlər, nəsə, meyvə falan. Alırsan, gəlirsən, qoyursan, stolursan, belə. Səni xamlayıblar. Sağ köhnə mal soxuşdurublar. Bir də bu, məni ən yandıran nədir? Deyir ki, kələ malı gətir.
kələmi alırsan, gətirirsən. Baxır kələmə bir. Sən neçə yaşın var? Deyirsən ki, 50. Sən utanmırsan, ey. Gülürsünüz, bilirsiniz ki, söhbət nədən gedəcək. Sənin 50 yaşın var, sən hələ dolmalıq kələmlə borçluq kələmi birbirindən seçə bilmirsən. Soruşma ayıb olmasın, mən çıx eləq, bunu niyə seçməliyəm ki? Mən pover işləyirəm, yoxsa nədir mənim başım çıxın? Gəlirsən evə, oturursan, yeməyini verir, içməyini verir, amma hiss eləyirsən ki, bunu burnundan gətirəcək sənə. Görürsən ki, yula kimi fırlanır, ana, bana, ana. Az nə olub? Az de görüm, nə olub? Birdən nə desə yaxşıdır. Bir gün günorta saat yarım WhatsApp'da kiminle yazışmışsan? Sen insanda prinsipe bak. Evin işini gücünü atırıp saat yarım WhatsApp'da seni güdüb ki görün bu saat yarım WhatsApp'da kiminle yazışır? Sami Bey, siz de katılmıştınız. Siz de Əbələ. Soğansız, sarımsaqsız. Soğan, sarımsaq. Ətsiz, lavaş. Ancaq lavaş. Ay qardaş. Ay uşaq. Bu da sizin hər şey var içində. Ay bələ. Sən nə qarsan? Burada toy deyib bir icazəli cəmaatdan girmirsən içəri, öz başınıqdırsan. Ay fütüyüm sənə. Öz başından deyil, mən nəfs şirkətindən gəlmişəm, kuryerəm. İşimi görürəm. Dayı, sən niyə belə deyirsən mənə? Mən ay lüt gəlmişəm mənə. Kərəm lüt gələsən. Girmirsən toya bir icazə almırsan. Bir denən olar gəlim, gəlim zor halif keçir. Bizim işimiz elədir, biz promoyuq. Ayıb olsun. Qayıb sənin bu toy eləyəlmə olsun. 150 manatlıq menüda yeməyin puludur. Yazıq müzikantlar operatorlar açısından ölür. Ona yeməyə ayrılır. Neyləsin? Əsəlləsin. Dedin hansı şirkətdən gəlmişsən? Nəfs. Təzəsiniz. Kimi nəfsi nə çəkir, nəsi yeməyə çəkir, biz gətirdik. Dən təzəsiniz. Yox, çoxdan işləyirik. Xeyirli olsun, xeyirli sağ olsun. Sağ olun, sağ yaxşı, yox, de görək, dənə də gəlmirsən qonağın yerinə. Nə zakaz verirlər, nə yeyirlər, nə içirlər? Yox, yiyən çoxdur. Yiyən çox, bu saat evdə yemək pişirmirlər ki, hamısı bu... Kim, hansı sferadan zakaz verirlər? Kimlər? Bak, musiqiçilər, müğənnilər gecə saat 3-dən sonra sifariş edirlər. Yəni toy qutarandan sonra da evlərinə. Sonra müəllimlər günorta saat 3-dən sonra, dərs qutarandan sonra. Amma deputatlar 24 saat sifariş edirlər. Heç deyilə bilmirlər axı. Elə ki, ki yiyəsən. Yaxşı, bu zat bildi, ulduzlar, yani mühendiler zaten ne zakaz verirler? Show business. Telesirem ben valla. Deyiniriz sen. Ne bileyim, Eylül de Seyircan o gün sipariş elermişti. Ne? Ne balık idi. Aha. Bir yüke balık. Toyuk idi. Soğutma kartof idi. Turp idi. Uzun yaşlı soğan idi. Şüit idi. Sonra karın kutabı idi. Bunun hamısını özü yiyir. Yo, yemek ki teze iyiymiş fikirler. Bir şeyler basın üstüne yığacağız. Kız kreatifdir bana. Kız kışkırır, ideyaları kışkırır. Bəli, bəli. Sonra Ali, aşık Ali var. Zayıf oğlan, o sipariş edir tez-tez. Yarpaq həngəli sipariş eləmişdi. Soğan çayla, qurutla, qıymayla, bir də ki suşi. İçində yedi? Yox, həngəli yedi, suşini çəkib Instagrama qoydu. Güya bu həngəli suşi qoydu. Bu tribaşlıq öldürüb də manuslarda. Yaxşı, bildik bu kasüksü, bu varlılar nə zakaz verir? Varlılar, varlılar, nə bilim, varlılar ağın çıxardı be, qaqa. Niyə? Valla, o gün Oğlanlıya sifariş götürdüm. Deməli, 4 dənə tikə idi, 2 dənə bastırma idi, 2 dənə lülə idi, 2 dənə qaraciyər idi, 1 dənə toyuq idi, setkada. Ha, apardım. Burada ağ eləməkliyi nə var ki, bunu mən də zakaz verirəm elə. Yox, o mən də demirəm. Bulaq asa söhbətimin canı var. Gətirmişəm, deyir ki, heyvan təzədir, yəni kebab ət təzədir, amma hər gün kəsirik biz. Qara ciyərdə kəpənək yoxdur, yox. Strikaza var, ciyərdir də. Toyuq həyətli toyuqdur, deyirəm, hə, qapı toyuqdur. Apar onu qoyuram, mən deyir, apar qoyuram, itin qabağını. Çay qoy verdiyim.
Düz iki demirəmi yiyəsi çay qoy verdi. Yo, mən deyirəm ki, istəsən lülədən bir dənə götür, yedirir mənim də it nəfsi yoxdur da. Cəmaat gör itlərinə necə baxır. Ha biz də it saxlayırıq, dayı boş üstə dönür. Saxlayırsan? Biz, ha, mənim də itim var. Saxlayabilirsən? Mənim itim it günündədir. Sən ən acından gözündə açıq ilə də krasvort atıb uçam onun qabağına. Başın qatır, krasvort əmir. Mən də birini saxlayıram, qapıdan çıxıram, görürəm ki, it daldan hürür mənə. Çönüb baxıram, deyirəm, nədir, belədir, bax, tıqılı, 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 tıqılı. Ha, yani toy, toy yoktu, yoktu sürsüm insan zattan getir de diye hiç olmasın. Ay günah diye dayı, günah diye. Sen bu iti ya sakla ya da saklama. Aç saklamaz da. Yaşı, benim Mehmet Nalı danışmamam da. Tebrik eliyesen. Kimi? Yok, siparişi var, ne tebrik eliyem? Ara gelsin. Onun adamı değil mi? Eyüp Yakup omuz akasına parmağlayayım. Ne zakaz vereyim? Vodka, rumka, isalfetka, çornaya, ikra. Bak! Girdim de hemen. Biraz beşim var, siparişim var, gitmeliyim ben, işim var. Gidim mopette, bugün limitte, 25 gidişim var. Yüzünde yorgunluk, gözünde solgunluk. Çetin bir vaziyet, çekip sen eziyet, al bu da sana oldu. Ama maralıdır bir şey, bilirim çok yubanırsan. Mən sənə sirdaş, düzünü de qardaş, günənə qədər qazanırsan. 1, 2, 3, 4 manat olur qazancın babat. Bu sənə görsən rahat, günə 24 saat. 1, 2, 3, 4 manat olur qazancın babat. Bu sənə görsən rahat, güne 24 saat. Bu sene görsen rahat, güne 24 saat. Sağ ol, sağ ol. Yetti sana, yetime bir kuş verin. Adam çörek verenli böyle hürmetli zahmıyor. Lavaş getirmişti Temboğlu. Devam edelim, devam edelim. Bir tane hamınızdan çok çok özür istedim. Üzülmeyenizin altına dalınca da bir şit zarafat edeyim salıkımınla. Çok çok özür istedim. Öğün içinde ayak yoludan istifade etmek kaydasını mesela hanımların o kaprisini deyirəm. Girirsen içeriye, bak canım için ancak elini yiyorsan çıkırsan bayrağa. Elini yumursan başka canım için hiç ne eləməmsin. İçeri giren gibi, puh bu nedir? Ne dağız? Az o traptan gelen iyi benim boynuma ne yazırsan sen? Görür bir şey tapabilmez. Elini yüzünde bütün hamamı istadırsan, bütün ne olur bunu biraz akuratlı oldu ne bileyim. Başka müşahideler diyelim. Şam hanımların maşın, kişi maşın sürende, hanım yanında oturanda hanımların popüler ifadeleri. Sürürsen maşını, hayat yoldaşın oturup yanında. Birinci ifadesi. Mənə havaq maşını alırsan. Deyirsən ki, lazım deyil, sənə maşın lazım deyil. Mən səni ara lazımdır aparıram, qulluğunda dururam, nətər lazımdır. Hə, biraz keçəndən sonra görürsən ki, ahıl deyir, uful deyir. Uf, uf. Hə, nədir yenə? Xalqın arvadına bax, gör nə qəşəng maşın sürürlər. Bu ifadələr çox tez-tez eşidilir. Bir də, toya tələsəndə, bak özü deyir ha, tez elə sana göre gecikdi, işten gec gelmişsen falan beş. Maşını sürürsen birden sağ dalda oturacak, yavaş sür. Niye? Kosmetika çekirəm. Ve gün orta 200 manat aldın ki salona gedirsen, ne bileyim ne kadar. Onu oldu bəs. Sonra arkada oturup yol gösterir. Harası aparırsan hanımı yol gösterir. Buradan belə dön. Hara, belə. Hara hansı tərəfə? Bu tərəfə, bu tərəfə. Az hara bu tərəfə. Çönürsən, görürsən aşağıdan əlinlə göstərir belə bu tərəfə. Sonra ən maraqlısı. Xanım maşın sürməyi öyrənib gəlir, deməli çıxırsan xanımından harasa getməyə, görürsən ki, deyirsən gəlməsən gəlmə. Özüm sürüb gəlim sənin yanına. Hə, gəl. Sürür, gəlir. Soruşur pəncərə. Nətərdi, yaxşıdır?
deyirsən yaxşıdır ama biraz qabağa ver, təkər ayağım üstündən düşsün. Sonra xanımların zınaq maşın sürən xanımların yol hərəkəti nişanları tanımamağı haqqında bir iki dənə sual vermək istəyirəm sizə. Bax, hətta o zınaqı kişilərin çoxu da tanımır. İndi deyəcəm, bəlkə özü də eşidir, bəlkə ona da gülməli gələr. Bax, belə yumru zınaqdır. Bir dənə taxta. Buradan belə Buratinanın papağını oxşayan belə üçgünc uzun şey gəlir. Ağ qara zolaqlardır. Xanımlar, kim bilir o nə yol hərəkəti qaydasıdır, zınaqıdır? Xanım dedim, ara danışırsan, bir dəyəm dənə, ösələn qalsın. Yaxşı da demirsən, deyə, nə zınaqıdır? Ay, sağ ol. Kəpənə tutan zınaqı, amma əslində o zınaq, təsəvvür edirsiniz, o yandan külək deməkdir. Amma təsəvvür edirsiniz, cəmaat maşını saxlayıb, orada kəpənə tutur belə. Xüsusi yerlərlər Azərbaycanda, sən deyə. Sonra, qayı saxlayanda siz sürürsünüz, xanımınız oturub yanında. Qayı saxlayan kimi bir sifət alır. Güya ki, bu yol hərəkəti qaydaları üzrə bu şeydir, vəkildir, nədir, belə nətər lazım olsa səni lübə situasiyadan çıxardacaq. Saxlayıb düşmək istəyəm, verib, hesat vermə. Deyirsən, onlar heç olmasa düşüm, salam verib. Hə, salam ver, salamdan başqa hesat vermə. Çıxacaq partpresdən, gəlib səni spasat edəcək güya. Xanım deyir ki, gəl məni işdən götür. Lap yaxşı. Özünüz olursunuz, məsələn, olursan günəşli tərəfdə. Günəşli tərəfdə olan var, burada əlinizi qaldırsın. Yox, hamınız Targovda olursunuz. Baxan kimi görünür ki, belə hamınız. Deməli, günəşlidən çıxırsan, probkalara düşməmək üçün saat yarım qabaqcadan çıxırsan, gəlirsən, xanım da işləyir, haradasa belə deyək, dənə, şəhərin mərkəzində, 28 tərəfdə, belə. Nəysə, görürsən, xanım gəldi, xanım gəlir, saat çatır, hə, oturur maşına, görürsən, yanında bir xanım var. Salam, ələk, ələk, məsələm. Akib, mən padruqamdır, yol üstü bunu da düşürdək. Deyirsən, nə olar, oturun. Elə təzə tərpənirsən, haradasa Səmədurun Bağızat tərəflərdən belə, yavaş ver. Gedəndə soruşsan ki, bacı, eviniz haradadır, yol üstü? Deyir, qardaş, burada lökbətəndə oluruq biz. Saat 6-da. Probkalarla. Bu xanımın həyat yoldaşını da yadına salırsan. Xanımla evdə danışırsan, o heç... Amma maşında gedəndə ən qorxulusu xanımın danışmağı deyil. Maşında gedəndə ən qorxulusu xanımın susmağıdır. Bu bilirsən ki, tufandan qabaq dənizin üzə həmişə sakit olur. Amma sizə bir söz deyim ki, xanımlar yenə bizim başımızın tacıdır. Xanımın bu maşın sürəndə elədiyi səhvlərin günahkarı xanımlar deyil. Biləsiniz. Əgər düz deyirəmsə, xanımlar alqışlasın. Bu günah biz kişilərdədir. Biz kişilərdədir və mən toyumuzun növbəti qonağını bura dəvət eləmək istəyirəm. Heç ağlınıza da gəlməz. Bu bizim gəlin bacı özüdür. Gəlin bacı istəyir ki, gəlsin, bir neçə qonaqları var, onlara ürək sözlərim desin. Və beləliklə, gəlinimizi məclisə dəvət eləyək. Salam Beləköy, gəlin bacıya, xoş gəlibsiniz, səfa gətiribsiniz. Sağ olun, sağ olun, sağ olun, çox sağ olun. Allah mübarək eləsin. Çalıdayım, mən çox sağ olun, minnətdaram. Başa düşün. Minnətdaram. Danışa bilərəm, belə öpürəm, buyurun. Öpürəm, öpürəm. Bəli, bəli, buyurun, buyurun. Nətər oldu bəylə tanış oldunuz? Deməli, mən, o mənə dostluq attı 4 dəfə. Aha, sonra qəbul elədiniz. Facebookda. Ha. Harada? Facebookda. Aha. Qəbul eləmədim. Yox, mən qız uşağıyam. Bax, düzdə çox ağıllı, tərbiyəli bir ailədənəm. Maşallah. Ha. Dedim ki, birinci valideynlər görüşsün. Aha, deməli valideynləri yığışlar gəldilər, papanızla tanış oldular. Yox, yox, sonra... yox, yox. Ha.
Birinci atası atama dostluk attı. Sonra siz kabul. Yok, kardeşi kardeşime dostluk attı. Sonra hoca siz kabul öyle. Yok, sonra anası anama dostluk attı. Ki bile kimdi, ne çildi, hansı yuvanın kuşuldu. Neyi var, neyi yok, sonra da razılık verdik. Ben çok üzül istiyorum. Facebook'ta böyle şeyleri araştırmak olur şu. Facebook'ta her şeyi araştırmak olur. Görün beni ne sual verir de bu. Beli, beli. Profilde her şey var. Neyse, neyse. Esas odur ki hoşbakt olasın. Çok sağ olun, çok sağ olun. Sizin için de olsun, sağ sizin olun, için çok de olsun. Ya, ne olsun ben? Sizden değilim, ben... Bloggerim, hem de ki Viner'im. Ona göre öz izleyicilerimle bu özel, güzel günümü paylaşıram. Ve bütün toy canlıdır. Yok, yok, yok. Olmayacak, olmayacak. Ne olmayacak? Özür istedim. Soruşula ki, gece canlı yayın olacak diye. Yok. Allah sen sakla, hansı günlere geldiniz işte, valla. Çok stillerdi ha beni. Allah kaytar bizim o palatka toylarını. İyi, palatka toyu. Neyse, esas odur ki hoşbakt. Ama bes ne yaşı bu hip-hop'tu, ne de orada... TikTok. TikTok'ta tanış olmamız lazım. Yo yo, biz elit aile, TikTok'ta olmaz. Olmaz, TikTok özü de TikToker olmak için. TikTok'ta çok ne bileyim sabahlı, ağıllı, ne bileyim üniversiteyi bitirmeyi lazım değil ki. Terbiye de lazım değil. Terbiye de lazım. Gene o kadar terbiyesiz olasan ki orada yakışı pul kazanasan be. Kazanabilirsiniz mi? Ben o kadar abırlı, heyalı bir insanım ki bir defa da olsun sıralanmaya düşmemişim. Neyle? Sıralanma bilirsiniz de nedir? Yok. Nasıl dövürde yaşayıp bu? Yaşı bu oğlan evi desen varlıdır. Konsa'da ne getiripler? Demeli çay, armut, istekan da. Abi yok yığıştırıp epik kuruşu. Demeli kaynanam Konsa'da getirmişti. TikTok sporler. Sonra baldızım şiir. Sonra BBC anabala şiir. Sonra yani böyle hediyeler çok. Sen sakla bu hansı dilde danışın, ben bunu başa düşemiyorum. Ya özünüz spor de... araba da var idi, spor araba da var idi. Dersen özünüz de pul yığmamışsınız, orada yeşil görmedim. Ne yeşil, hansı dövürde yaşıyorsan? 21. esirdi, ayıl, alo. 21. esir, benim de yeşiliz adamısı girişi. Ben bütün konaklara yazmışam ki, hem de canlıda da başa saldım ki, toya geldiniz, bana TikTok'a jeton atın ki, sıralanmaya düşüm de. Düşebilmişsin. Bir kovmekle beni sıralanmaya düşmüyorlar. Diye oturup bir stol, altı nefer. Nece de basıp yiyirler, bir tane dılgır doğuşan atırlar. Hara gittin, senden de makı. Buradayım. Bir tane şirin yemeği yiyirleri. Ayka, ey bir yıl. Gözünden gelsin sana o attığım o hediye, o anabala şir, gözünden gelsin. Akif, nedir gizlenirsen orada? Ha, senin de burnundan gelsin Akif. O gece saat 1'de bana zenginledim ama canlı dadı uduzur. Bana bir hediye gönder, gönderdim. Ha, Palaşenya'dan çıktız, Palaşenya'dan çıktız. Ha, indi nedir? Nedir? Nedir tullana tullana geldiniz? Bir şey atın daha. Vügar, senin de gözünden, burnundan, kulaklarımın deşiğinden gelsin. O cezalı oyun oynuyordun ha. Uduzmuşsun, ben de sıra zengeledin ki, bacı bacı, uduzmuşam. İndi gideceğim Azdeft'in kurugundan üzü bayla taraf, eşkeş gibi angıra angıra. Hadi ya, 5 tane balina attım. Geriyle koyaydım, sen angıra angıra kalaydın. Bir tane de tılgır pişki attım. Başı düşünsen ben diyenler. Yok, Allah'ım neyse bacak. Gel direkt TikTok'a, değirem yok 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 yok. Düşeceksen şoka, değirem yok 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 yok. Gel direkt TikTok'a, değirem yok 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 yok. Düşeceksen şoka, değirem yok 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 yok. Güne 3000 manat kazanarsan rahat, ay kız yaraşmaz mene. Güne 3000 manat kazanarsan rahat, ay kız yaraşmaz mene. Dengede bir gelir yüzmene, değmesin, değmesin yüzmene.
kadar arsız olan mı adam? Dengede bir gel yüzmene, değmesin, değmesin gözmene, gönderir şirpereksiz mene. Değirem bu kadar arsız olan mı adam? Değirem bu kadar arsız olan mı adam? İsteyli tamaşaçılar, Azerbaycan'ın emektar artistleri Rafael İskenderov ve Coşkun Rahimov. Her birinize teşekkür bu akşam için. Yeni konsertlerimizde gözleyiriz sizi. Gülüş, tebessüm simanızdan eski olmasın. Lütfen alkışlayın sanatkarları. Ve her birinize hoş, menalı gün arzu edelim. Maşallah, hediyeyle gelen tamaşaçı var. Buyur Coşkun, senin için. Çok sağ olun, dikkatinize göre minnettarım. Salamat kalın.